Salam dostlar, Ervas Seyir. Ümid edirəm ki, səsim gəlir. Normal gəldiyini bilmirəm, çünki bir nəfər desə, oradan aydın olar da səsim normal gəlir, yoxsa yox. Sağ ol. Normaldır müəllim. Sağ ol, normaldır. Sağ ol. Mən yəni qoşulanların sayı çox olduğu üçün çalışaram. Yəni daha doğrusu bəzi belə deyək də bir iki qayda var. Buna riayət eləsək, normalda kiminsə sualı olsa verməyə, sadəcə yəni yaza bilər, yəni yazsın və sonradan yəni səsli lazım olsa mən deyərəm sualını verər. Çünki qoşulanlar təqribən 180 nəfərə yaxındır. Davamında olacaq deyənə. Ona görə yəni hərə sual versə dərs qalacaq. Ona görə yəni daha doğrusu kurs qalacaq. Ona görə çalışdığımız qədər yəni kimisə sualı olsa ya axıra saxlayıb suallara məsələn 5 dəqiqə 10 dəqiqə vaxt ayıraraq onu müzakirə edərik ya da məsələn ortada başa düşmədiyi bir case olacaqsa orada mənə deyər məsələn çalışacağam cavablandıraram həmin anda. Kifayət qədər aydın şəkildə izah etməyə çalışacağım. Çünki statistika onsuz da çətindir. Kim universitetdən keçibsə onu onsuz da bir şəkildə yadda saxlanması, onun de ki, məsələn, qavranılması həmişə çətin olur. Amma mən daha çox prinsipim nədir? Prinsipim odursa, əgər sən bir elmi bilirsənsə, onu 5-ci sinif uşağına, 4-cü sinif uşağına başa sala bilmirsənsə, yəni bildiyini iddia edə bilməzsən də, ona görə yəni çalışdığım qədər elə səviyyədə izah edəcəm ki, rahat olsun. Özüm haqqında aşağı yuxarı kimsə dostluq atıbsa, haradasa görübsə, tanıyanlar da ola bilər, tanımayanlar da ola bilər. Mən Şahik Kazımov, doktoranturada oxuyuram UNEC-də, həm də Təhsil Nazirliyində, Elm və Təhsil Nazirliyində, Təhsilin İqtisadiyyat və Statistika Şöbəsində çalışıram, iqtisadçı kimi. Demək olar ki, data ilə bağlı, statistika ilə bağlı, ümumilikdə tətbiqi riyaziyyatın toxunduğu sahələrlə bağlı çoxdan da məşğulam. Təqribən bir 10-11 ildir. Bu sahədə də yəni sonuncu yəni oxuduğum, təhsil aldığım artıq ekonometrika ixtisasıdır. Ekonometrika ixtisası üzrə deməli doktora dərəcəsini oxuyuram. Yaxın vaxtlarda onu da müdafiə edəcəm. Bunu belə deyək də daha çox statistikanın, riyaziyyatı, ekonometrikanın, ümumilikdə tətbiqi riyazi tulları mənim istifadə etdiyim istiqamət datanın analizi, datanın data elmi, ümumiyyətlə datadan inferenslərin əldə olunması üçündür. Normalda daha çox bunun üzərində edirəm. Belə, saat 8-dir. Tamam, biz həftədə 2 dəfə dərs gələcəyik. Ola bilər ki, dərsimiz bizdə ola bilsin ki həftədə 3-cü, 6-cı gün ya da ki 6 və bazar günü olsun. İndi onu da indi inşallah ki qrupda müzakirə eləyərik. Çünki mən istəyirəm ki qrup keçdiyimiz dərs həm effektiv olsun. Effektivlik nə üçün? Çünki deyək ki, məsələn, ard-arda 2 gün olmasının həmişə tərəfdarı olmamışam. Amma əgər vaxt elə bilməsəm, məcbur şəkildə, bir şəkildə, yəni bir gün sabah, yəni 6 bazar, ya nəsə bir şəkildə onu tənzimləyirik. Hər halda mən düşünürəm ki, həftə içi hamının saat 8-də qoşulmağa imkanı olacaq. Normalda mən öz dərslərimi də yəni belə keçirəm, onları da axşam üstlər keçirəm. Çünki daha çox müraciət edənlər mənə iş adamları olur, universitetdə oxuyan tələbələr olur, başqa ölkələrdə təhsil alan tələbələr olur deyənə. Ona görə o vaxt məsələsini o cür təmizləyirik. Belə, mən burada yazılanlara da baxacağım ara sıra. Tamam, okey. Mən dərsi rekord edirəm. Ümid edirəm ki, rekord eləyib bizim özümüzün yəni YouTube kanalı var. Orada qoyub linkini paylaşsam hər halda hamıya əl çatan olacaq düşünürəm. Yəni belə fikirləşdi yəni rekord eləyəndən sonra onu bizim YouTube kanalında qoyarıq. YouTube kanalını kim istəsə götürüb izləyə bilər. Yəni linki paylaşacağım qrupda elə birbaşa girib izləmək olar. Yəni kim istəsə izləyə bilər. Normal olarsa əla, yəni Günəl xanım burada dedi, yəni. Okey, davam edək. Deməli, statistika ümumilikdə mən bir az da onun haqqında informasiya verirəm. Statistikanın ümumiyyətlə data science-də, data elmində hansı faydaları var?
Ümumilikdə məsələn biz normalda çoxlu tullar öyrənirik. Ya ki məsələn Power BI, ya ki Excel, ola bilər ki nə bilim Python öyrənilir və SQL sorğu dili öyrənilir və s. Bunlar hamısı bir şəkildə əgər sizin elminizin deməli belə deyək də əgər siz bir şəkildə onları birləşdirəcək bir nöqtəniz yoxdursa bu öyrəndiyiniz məsələlər biraz belə deyək də sadəcə bilik yığınına ibarət olur. Ona görə mən normalda daha çox bəli Namiq bəy atacağım mən sizə də problem deyil rekordu atarım. Yəni drive eləyib orada atarıq. Lazım olsa onu da eləyərik. Əsas odur ki faydalı olsun. Okey. Deməli bu biliklərin yəni bizə ümumilikdə ehtiyacımız var. Yəni statistik biliklərə ehtiyacımız var ki o həmin o tulların bizə faydası olsun. Deyək ki, məsələn, siz bir şəkildə istəyirsiniz ki, hər hansı bir datadan müəyyən deyək ki, məsələn, o datanı məsələn, deyək ki, hansısa bir source-dan onu əldə etdiniz. Deyək ki, məsələn, SQL sorğu elədiniz, əldə etdiniz. Ola bilər onu, belə deyək də, bir Excel-dən götürdünüz. Ola bilər, ümumiyyətlə, bir kitaptan köçürdünüz. Fərq etmir, hansı yolla olur olsun. Bu datanı əldə etdikdən sonra tamam. Bu əldə etmə usulu SQL tool ola bilər, Python-dan ola bilər, Excel query ola bilər, orada data hissəsindən onu götürmək olar və ya ki başqa bir alətlər vasitəsilə ola bilər. O datanı əldə edəndən sonra tamam bunu vizuallaşdıra bilərsiniz. Başqa bir alətlər vasitəsilə. Anladım. Amma bir şəkildə bu vizuallaşdırma alətləri də daxil olmaqla siz əgər data haqqında bir məlumatınız, yəni ki məsələn data inference əldə etməyi bilmirsinizsə, bu məsələlər sadəcə bir vizual olaraq qalacaq. Mən xahiş edirəm hamıza deməli Ne var sorusu? okay. Yani mən çalıştığım kadar yani koşulanlardan çok xahiş edirəm yani səsi kısıtlasınlar çünkü səs maneçiliği törədirdi yani biz konkret şey eləyə bilmirik. Mən turn off eləmişəm yani mənə burada yazmışlar turn off eləmişəm. Özüm elədim. Okay. Ama her defa mikrofon turn off eləmişəm. Ha, eləmişəm ben. Okey. Deməli, başlayırıq. Bu dərsdə, yəni slayd ingilis dilindədir, dostlar. Yəni amma mən izahımı Azərbaycan dilində eləyəcəm. Ümumilikdə bu dərsdə öyrənəcəyimiz məsələlər population and sample. Yəni kimsə ingilis dilini bilmirsə izah edin. Population bir məcmudur, yəni böyük bir datadır. Sample isə ondan alınan bir inferensdir. Onun haqqında danışacağıq. Yəni daha çox ondan alınan bir müəyyən bir qrupdur. Graphical statistics haqqında danışacağıq. Grafiki statistika nə deməli? Bir də descriptive statistika, təsviri statistika haqqında danışacağıq. İlk əvvəl başlamaq istəyirəm, yəni normalda population və sample haqqında. Ondan əvvəl statistikaya bir dənə term vermək istəyirəm. Deməli, normalda statistika haqqında Mark Twain'in belə bir ifadəsi var. Deyir ki, yəni dünyada 3 növ yalan var da. Birinci yalan var, normalda dediyimiz yalan. İkinci ağı yalan var. Konkret olaraq yəni insanların belə deyək də, bu yalanın daha üstün yalanıdır. Ən üstün yalan isə statistikadır. Niyə belə? Çünki Mark Twain bir dəfə on bir informasiya olur əlində və ona deyirlər ki, vaxt olub, yəni vaxtı ilə Mississippi çayı, o Mississippi çayının deməli Karib dənizinə töküldüyü yer vardı. Orada yəni axdığı yer var. O da hər dəfə, hər il öz deməli mənsəbindən nə qədərsə içəriyə daxil olurdu. Deyir, hər il bu qədər daxil olur. Bir müddət yəni bu formaya gəldi ki, onda siz deməyinizdən belə çıxır ki, Mississippi 10 min il əvvəl deməli Antarktida şey axıb, yəni Antarktida olub mənsəbi. Yəni deyir ki, yəni yalandır. Amma bir şəkildə statistikadakı informasiyaların əldə olunması və həmin informasiyaların gələcəkdə məsələn istifadəsi hər hansı bir deyək ki, məsələn deyək ki, bir proqnoz edilməsi ondan bir predicting forecasting edilməsi müəyyən bir dönəmlər üçün önəmli. Məsələn deyək ki, kiçik yəni kiçik dönəmlər üçün yəni çox qısa müddətlər üçün olanlar var, orta müddətlər üçün olanlar var, uzun müddətli üçün olanlar var və bir də seküler dönem üçün olanlar var. Çox uzun müddətli, yəni 100 illər, 200 illiklər üçün. Bu da data aralıqlarına çox bağlıdır. Yəni o aralıqlar haqqında danışacağıq bu haqda. Deməli, ümumiyyətlə statistika nədir?
təqdim olunmuş və ya ki, cəmlənmiş bir informasiyadır. Hansı ki, o nə formada, yəni, deməli, təqdim olunur, daha çox hansı təqdim olunan metodologiyası var. Deməli, həm o, deməli, datanın bir müəyyən bir, böyük bir məcmudan əldə olunması və həmçində əldə olunmuş məlumatdan müəyyən bir analizlərin çıxarılması üsulundan təqdim olunmasıdır. Demək, növbəti slaydımızda biz bu iki termi müqayisə edirik. Deməli, population və sample. Population dediyimiz kimi məcmudur. Məcmu, yəni ingilislər ona big group da deyilir. Yəni burada da deyildiyim kimi consists of all the items, individuals about which you want to draw a conclusion. Yəni ümumiyyətlə böyük bir qrupdan söhbət gedir. Məsələn, deyək ki, misal üçün, deyək ki, Bakıda yaşayan əhalinin boyu. Bakıda yaşayan əhalinin çəkisi, Azərbaycanda yaşayan əhalinin, nə bilim, orta aylıq əmək haqqı, Azərbaycanda yaşayan əhalinin gün ərzində istifadə etdiyi çörəyin miqdarı və s. Bu population-dır, yəni ümumilikdə böyük bir qrupdur. Sample nədir? Ondan bilən bir inferensiyadır. Məsələn, biz bir gün götürsək, Azərbaycandakı əhalinin çəkilərini ölçməyə çalışsaq, bir qeyd, özümüzdə qeyd aparmağa çalışsaq, bizim üçün, yəni bu biraz mümkünsüz bir şeydir. Ona görə buna big group deyilir, yəni böyük data qrupu deyilir. Və həmin informasiyanın toplayana qədər müəyyən bir zaman aralığı keçəcək. Həmin zaman aralığında kimsə ölə bilər, kimsə böyüyə bilər, kimsə kökələ bilər, kimsə arıqlaşacaq, kimsə nə bilim, yəni operasiya olunacaq, orqanizmdən nəsə bir şey çıxarılacaq. Yəni dolayısı ilə yəni çəki dinamik olaraq dəyişəcək. Ona görə siz normal olaraq, yəni konkret olaraq həmin vahid zamanda, vahid məqam üçün həmin böyük bir qrup, yəni Azərbaycan əhalisi və ya ki dünya əhalisi üçün orta çəkini çıxara bilməyəcəksə, əgər taxmaq istəsəniz, yəni çəkilərin hamısını, cəmlərini çıxartmaq istəsəniz. Ona görə biz nə edirik burada? Burada daha çox sampling edirik. Amma population teorisini başa düşmək üçün bir belə bir term də, yəni izah etməyə istəyirəm. Bu nədir? Population yalnız konkret olaraq yazılmış bir datalar da deyil. Population həmçində sabahki temperaturla da bağlıdır. Məsələn, deyək ki, sabahki temperatur sizin üçün population-dır. Niyə belədir? Çünki sabah ayın 2-si oktyabrdır və 2-si oktyabr dünyada, deyək ki, əgər teoriyə inansa, dünyadakı o var olma teorisinə inansa, biz görəcəyik ki, dünyada məsələn 3 milyard yarım, yəni 4 milyard yaşı var. 4 milyard dəfə eyni tarix olub və eyni tarixdə orta temperatur olub. Məsələn, sabahki günün ayın 2-si üçün orta temperaturdan söhbət gedir. O sabahki gün bizim üçün yenə də population-dır. Anladın? Çünki biz population sabahki ehtimal bizim üçün population. Ona görə mən bölgü edəndə population və sample danışanda həmçində probability və event-dən danışıram. Probability nəsə bir şeyin ehtimalıdır, ehtimal veriyor üçün. Sample isə orada nədir? O event-dir. Yəni baş verən hadisə. Deyək ki, məsələn, sizin əlinizdə bir simmetrik bir coin var. Deyək ki, məsələn, Azərbaycan manatından 50 qəpikli. O 50 qəpikliyin bir tərəfi xəritədir. Digər tərəfi nədir? Bizdə 50 qəpik sözüdür. Bir şəkildə mən onu atmamışdan əvvəl assumption nədir? Məndə, yəni konkret olaraq mən nə düşünürəm? Deyirəm ki, bu 50 qəpik, 50 qəpik olan hissəsi və xəritə tərəfi hissəsi əgər bir konkret olaraq cheating money deyilsə, ümumiyyətlə cheating coin deyilsə, bunun bu tərəfində, o tərəfində düşmə ehtimalı eynidir. Çünki ümumilikdə, yəni bu tərəfində düşmə ehtimalı 50%-dir, o tərəfində düşmə ehtimalı 50%-dir. Və mən deyirəm ki, əgər mən bunu 10 dəfə atsam, normalda ədalətli o olacaq ki, 5 dəfə bu düşsün, 5 dəfə də o tərəf düşsün. Amma mən 10 dəfə atıram, 9 dəfə 50 qəpik düşür, bir dəfə xəritə düşür. Yəni, burada pozulur. Deməli, bu pozulma haqqında danışacaq, yəni sampling teoriya haqqında danışacaq. Sadəcə mənim deməyim odur ki, yəni, əgər biz nəsə bir hərəkəti ediriksə, hərəkəti edəndən sonra aldığımız nəticə bizdə sample-dır, yəni event-dir. Yəni, bu formada da siz bunu yəni, başa düşə bilərsiniz. Deməli, dediyim kimi, yəni, böyük qrup bizdə adlanır population, ondan aldığımız müəyyən bir, yəni, belə deyək də, bunu biraz bu formada verməyə çalışıram. Bir şey deyək də. Nəsə bu, qaçıb belə. Bir dəvə də screen record.
mesaj attı bu. Okey, devam eder. Görünür de herhalde bu slide görünür mü? Evet, görünür. Tamam, evet. Okey. Al. Demek bizde bu population bu hissedi, yani belediyede böyle bir yani datadı. Biz datadan elde ettiğimiz yani bu kırmızı adamlar, yani buradaki kırmızı şekiller, yani sample. Yani bu datadan bizim götürdüğümüz sample hemen o kırmızılardı. Bir defa da misal getireceğim. Diye ki mesela Azerbaycan'da, diye ki Bakı'da yaşayan insanların misal çünkü ben kaldım bir Binəqədi rayonunda yaşayan insanların orta aylık emek hakkı. Ben Binəqədi yaşayan insanların hamısının orta aylık emek hakkını bilmeyebilirim. Yani bu dəqiqə hal-hazırda onu bilmeyebilirim. Ama ne edebilirim? Onlardan yani seçim edebilirim. Mesela sampling edebilirim. Götürebilirim mesela her binalara daxil olaram, her binadan bir nəfər seçerim ve həmin evin household deyirlərdi, ona expenditure household. Ailedeki mesela gelir ne kadardırsa onu oradan bir-bir özümde geydirlerim. 100 nəfərin datasını geydirlerim. Diyelim ki bu sample. Çünkü Binəqədi yaşayan əhalidən bir seçimə götürdüm. Yani seçimə əsasında bir neynədim? Müəyyən bir manipulasiya eləyə bilərəm ona. İndi o manipulasiya hakkında da danışacağım. Tamam. Ümumilikdə belə deyək, datanın içərisində hər bir yəni ki, məsələn deki population içerisinde her bir vahidin eyni şansı var seçilme için. Eyni şansı var seçilme için. Yani buradaki bütün datanın hamının eyni şansı var seçilmesi. Mesela Binəqədi'deki əhalinin benim eğer oradan seçme götürmek istemiyorsam hamının eyni şansı var ki seçilme için. Ve ben orada bu eyni şanslı insanlardan 100 nöfer, 200 nöfer, 500 nöfer, 1000 nöfer seçmişimse bu orta olur benim sample'ım. Okey. Yani iki növ sampling var. Wrong sampling ve right sampling var. That's a good sampling var. Wrong sampling ne demek? Self sampling deyirlerdi. Ona ne demekti? Diyelim ki, mesela mənə deyirlər ki, yaxşı, Azərbaycanda yaşayan əhalinin orta boyu haqqında məlumat elde edin. Düzdü. Yani mən orta boyu haqqında məlumat aldım. Mənə deyirəm ki, tamam, yaxşı. Kimsə yani bundan bağlı deyir ki, məsələn, bu researchdür. Kimsə bundan bağlı, yani şirkətdir, bundan bağlı mənim bir vəsait ayrı. Mən de o pulu götürürüm, deyirəm ki, tamam, problem deyil, əhalinin orta boyuna bağlı məlumat əldə edəcəm. Gedirəm, yəni mən neyin eləməliyəm əsdə qanında? Yəni, getməliyəm hər rayondan, hər bölgədən, hər rayondan, hər cinsə, hər yaşa, hər deməli, kateqoriyaya uyğun insanların boylarını götürməliyəm, ölçməliyəm. Bakı, rayon fərqi yoxdur. Onları gedim. Bu olur good sampling. Amma mən nə edirəm? Çıxıram yola. Belə də kefim deyir ki, tamam, Quba qəşəng rayonu gedirəm ora. Orada qabağıma kim gəlir? 100 nəfər seçirəm, 1000 nəfər fərqi yoxdur. Boylarını yazıram, qurtardı, getdi. Bununla da bitdi. O düzgün deyil. Yəni bu düzgün sampling sayılmır. Ona görə datada, yəni data analizində, əgər ki data analitika edirsinizsə, bu data source hardan gəlir? Yəni o mənbə hardan gəlir? Həmin data hansı formada əldə olunur? Ona çox vacibdir ki, ona diqqət yetirəsiniz. Əgər data düzgün deyilsə, sizin analizinizdə düzgün nəticələr verməyə bilər. Məsələn, mən deyirəm ki, Bakıdakı evlərin qiymətləri barədə mən nəyinə orta qiymətini çıxartmaq istəyirəm misal üçün. Mən nə edirəm? Yəni gedirəm bu yəni Teymur Əliyevdəki evlər orada, ən bahalı evlər orada sayılır. Mən belə bilirəm. İndi kimsə bəlkə başqa yeri bilir. Məsələn bizim məhəllədə də belədir. Burada 9-cu mikrorayon məscid tərəfdəki evlər məsələn bunlar bahalı kateqoriyaya aid olan evlər sayılır. Yəni götürürəm bunların qiymətini qeyd edirəm. Bu düzgün samplingdirmi? Xeyr, bu düzgün deyil. Ona görə data ədalətli olsun deyənə həm böyükdən, həm kiçik, həm şeydən hər bir datanı, hər bir bireyindən seçmək lazım. Hayır, bu good və bad, wrong və right sampling deyəndə bunu nəzərə tutulur. Bir dəqiqə qrupa yazırlar. Mən tamam. Devam edirik. Grafiki statistik deməli graphical statistics adlı bir bölmə də var statistikanın. Hansı ki orada biz məlumatları grafik olarak təsvir edirik. Onun ən yaxşı alətlərindən biri, yəni Excel-də. Buradakı yəni slaytda yalnız Excel-dən mən şey verəcəm. Yəni müəyyən bir deməli
nümuneler vereceğim. Excel'de insert yani ribbon'da tab'da orada charts bölmesi var. Orada müeyyen chartlar seçebilirsiniz. Siz oradan vizuallaştırma edebilirsiniz. Həmçində data analysis toolbox var orada data hissəsində. Orada da histogram bölməsindən müəyyən bir yani data vizualizasiyaları oradan edə bilərsiniz. Tamam. İlk əvvəl mən ümumiyyətlə data definition haqqında danışmaq istəyirəm. Data definition haqqında danışmaq istəyirəm. Ümumiyyətlə data ümumiyyətlə nə deməkdir? Yəni data bizdə yəni Azərbaycanda o verilənlər sayılır. Verilən ümumiyyətlə nə deməkdir? Onun haqqında danışmaq istəyirəm. Data müəyyən bir obyektlərin dəyişənləri deməkdir, yəni ümumiyyətlə. Obyektin dəyişənləri. Məsələn, insan obyektdir, məsələn mən özüm və siz və kompüter özü obyektdir. Avtobus obyektdir, ev obyektdir, ölkə obyektdir. Amma bu obyekt haqqında müəyyən bir fikir bildirmək üçün, onun dəyişənlərinə müraciət etməliyəm mən. Dəyişən, yəni ingiliscədə variable, okay? Yəni variable, yəni özü də variation sözündən götürülüb də, yəni dəyişən deməkdir. Bir şəkildə, digər şəkildə dəyişən deməkdir. Obyekt haqqında fikir bildirmək istəyəsində onun dəyişənlərinə müraciət etmək lazımdır. Baxın, məsələn, insan haqqında məlumat bildirmək üçün, məsələn, kimisə haqqında, vizual olaraq, məsələn, onun haqqında məlumat bildirmək üçün birinci nəyə baxırıq, hə, onun boyu nə qədərdir, gözünün rəngi nə qədərdir, saçın rəngi nədir, nə bilim, kökdür mü, arıqdır mü, hündürdür mü, alçaqdır mü, yaşı nə qədərdir, harda işləyir. Bunlar hamısı insanla bağlı olan dəyişənlərdir. Misal üçün, maşınla bağlı olan dəyişənlər. Deyək ki, belə bir parking lot var, yəni maşın dayanacağı var, orada maşınlar var və bu maşınların ümumilikdə nəyi var? Onların deməli bu obyekt olaraq onların nəyi var? Həm də variable, belə deyək, dəyişənləri var. Bu dəyişənlər nə ola bilər? Eyni ola bilər, uzunluğu ola bilər, hündürlüyü ola bilər, deməli çəkisi ola bilər, həmçinin tipi ola bilər, ki hansı şirkət onu istehsal edir, markası nədir, hansı ölkənin istehsalıdır, sahibi kimdir, kişidir, qadındır və s. Müxtəlif bu formada datalar var, tamam mı? Ona görə yəni, biz burada yəni, o variable-lar əsasında müəyyən bir qruplaşma aparır. Məsələn, kar parkdır, 100 dənə maşındır. Maşınların nəyinə görə, hansı dəyişəninə görə qruplaşdıra bilərik? Məsələn, onları onların istehsalçılarına görə qruplaşdıra bilərik. Məsələn, istehsalçı nə olsun? Məsələn, ölkə, istehsalçı ölkə. Yapon maşınları bunlardır. Nə bilim, Koreya maşınları bunlardır, Alman maşınları bunlardır, Amerika maşınları bunlardır, İtalya maşınları bunlardır və s. Və ya onların bir başqa dəyişəninə görə, məsələn, silindrinə görə biz onu qruplaşdıra bilərik. Məsələn, deyək ki, 4 silindrilər bunlardır, 6 silindrilər bunlardır və s. Neçə silindri varsa. Rənginə görə qruplaşdıra bilərik. Bunlar nə dəyişənlərdir. Bu formada data, deməli, obyektdən, yəni əldə edilmiş dəyişənlərdir. Tamam mı? Okey, datalar iki növdə var. İki növ data var. Var kateqorik datalar var. Buna belə deyək, keyfiyyət datalara deyilir. Kateqorik datalara misal olaraq, indi mən daskada bəzi şeyi göstərməyə çalışacağım. Tamam, biraz yaxına verəm. Oradan verəcəm bir dəqiqə. Deməli, stop sharing vermək lazımdır buradan. Hə, stop share. Bir dəqiqə. Right. Okay. Bir özümü de burada. Daska buradan görünür de herhalde. Çünkü zaman zaman Daska'ya müracaat edeceğim. Yani ona göre. Ben tamam. Demeli, hamı da görünür de herhalde. Düzdür. Bir problem yoktu. Görünür mü? Görünür. Ha, great. Recording de gelir. Deməli, biz deyirik ki, yəni
data özü, yani belediyede data özü iki yere bölündü. Dedi ki var categorical, ya da kategorik diyerek de Azerbaycan'da yazabilirim. Yani bu yazıkta. Kategorik, kategorik, bir de numerik. Numerik, okay. Numerik. İki tipte data var. Kategorik data ne demekti? Müeyyen bir keyfiyyətdən danışılır orada. Deyək ki, məsələn, bayaq yazdıq, maşınla bağlı yazmışdıq. Maşının rəngi, yazıram, rəngi. Okay. Rəng. Rəng kategorikdir. Çünki müəyyən bir kateqori. Məsələn, qırmızılar kateqoriyası, yaşıllar kateqoriyası, nə bilim, nəsə. Və ya onun sahibinin nəyi? Sahibinin cinsi. Tamam mı? Cinsi. İstehsalçı ölkə və ya model və ya yəni çox şey ola bilər, yəni normalda, yəni maşınla bağlı. Mən hamısını bilmirəm. Yəni bunları belə deyək də çeşidləyə bilərik. Yəni, üç çoxlu formada edirik. Amma numerik hansıdır? Numerik konkret olaraq ədədlə ifadə olanlar var. Məsələn, deyək ki, silindir sayı. Düzdür? Silindir sayı. Silindir sayı. Və ya belə deyək, ola bilər uzunluğu. Düzdür mü? Uzunluğu. 3 eni. 4 yəni başqa nə ola bilər? Sürətlər qutusu var, nədir? Avtomat, ya o heç başqadır. Tamam. Başqaları məsələn eyni uzunluğu, eyni hündürlüyü ola bilər. Okay, hündürlüyü. Hündürlük. Yəni sahibinin yaşı. Və ya onun öz yaşı. Okay? Yəni neçənci ildəndir falandır. Okay, bu forma. Əgər bu datanı bu formada, yəni bölünsə eləyə bilərik məsələn. Bu kateqorikdir, bu isə numerik. Tamam mı? İndi sual belədir ki, kateqorik data başa düşdü. İndi burada rəng ola bilər və s. aydındır. Numerik data özü də iki yerə bölünür. Yəni numerik data özü iki yerə bölünür. Numerik data var. Belə deyək də diskret. Bir də var. Kəsilməz. Diskret nədir? Kəsilməz nədir? Diskret odur ki, konkret olaraq məlumat natural ədədlər qiyməti alır. Məsələn, maşının silindir sayı. Bu diskretdir. Niyə diskretdir? Çünki indi kimi görmüşsünüz mü? 3.2 silindirli olan maşın olsun. 5.7 silindirli olan maşın olsun. Yəni, konkret olaraq ya 4 olur, ya 6 olur, ya 2 olur və s. Yəni, konkret olaraq necə rəqəm alır? Natural rəqəmlər alır. Tamam. Uzunluğu nədir? Uzunluğu continuous-dur. Daha doğrusu kəsilməzdir. Eyni nədir? Kəsilməzdir. Hündürlük yenə də kəsilməzdir. Amma sahibinin yaşı bu da kəsilməzdir. Öz yaşı kəsilməzdir. Tamam mı? Bu formada. Yəni kəsilməz odur ki, yəni istənilən qiymət ala bilər, yəni müəyyən aralıqda. Tamam, bu formada bunu çeşidləyə bilərik. Okey? Tamam, bir də geri qayıdaq. Biz öz slayda. Так. Tamam, devam edelim. Deməli, bizdə nə idi? Categorical variable dediyimiz kimi, məsələn, hə və yox ola bilər. Belə bir sual ola bilər. De ki, sorulda iştirak edən şəxsin ali təhsili var mı, yox mu? Hə və yox. Və istəsə olunan məhsulun bıraqdır, yəni belə deyək də xarab məhsuldur, yoxsa həqiqətən yaxşı məhsuldur. Bu formada yes, no cavabı ola bilər və ya 3 və daha artıq cavab ola bilər. Məsələn, bəzən sorğu suallarında belə bir şeylər olur. Deyək ki, elə maşının rəngi kimi götürə bilərik. Məsələn, maşının rəngi hansıdır? Sarıdır, yaşıdır, qırmızıdır, ağdır, qaradır. Bir neçə ola bilər burada cavablar. Numerical isə konkret olaraq numerik, yəni ədədi qiymət alır. Burada da yəni dediyimiz kimi, yəni iki formada diskret var, yəni konkret olaraq bir data, bir verilən, yəni ədəd qiymət alır, sadəcə natural qiymət alır. Məsələn, deyək ki, Azərbaycandakı ailələrdə uşaq sayı. İndi kimi olubmu? Yəni kimsə desin ki, bizim evdə 2.5 uşaq var. Yoxdur belə bir data. Ya 2 olur, ya 1 olur, ya 0 olur, ya 3 olur, ya 4 olur. Bu formada diskret qiymət alır. Yəni kəsilən qiymət.
Ama continuous kıymet ise konkret olarak bir belediyede interval olur. Bu intervalda alınan kıymet. Mesela havanın temperaturu. Ona denilir ne? Continuous kıymet. Burada bazen suallar yazılır. Tamam. Suallara da bakmak isterim. Ha, bu Firuze Hanım'ın yazdığı sual var. Yazıp ki burada sıfır ve birlerle əvəz etmə. Elbette ki olur. Buna artık siz deki mesela deki machine learning tool yani algoritmlerde deki mesela datanı one hot encoding var da label encoderlar var. Sonra orada column transformer şeyleri var da, xüsusi bir tool'lar var. O tool'lar vasitəsində siz onu datanı sözel, yani string datanı götürürsünüz, encoding edirsiniz. O yani artık sonraki mövzulardır. İnşallah biz sona doğru gəldikcə, deyək ki, məsələn, bəli, tam ədədi diskret sayılır. Deməli, tam ədəd kimdir? Yəni, tam ədəd deyəndə, necə deyim məsələn, natural ədəddən söhbət gedir də, natural qiymət alandan söhbət gedir. Deməli, sıfır və birlər, yəni o dummy variable-lar haqqında danışırdı, mən orada onun haqqında məlumat verirəm. İngilis dilində, yəni terminləri İngilis dilində yadına saxlamamız daha yaxşı olur. Əlbəttə, çünki siz zaman zaman məlumatları ümumiyyətlə bu haqda biliyinizi inkişaf etdirəcəksiniz. Amma məlumatları daha çox ingilis dilində alacaqsınız. Hətta rusca da o qədər bir məlumat yoxdur. Daha çox ingilis dilindədir. Mənfi ədədlər... İnternetli poxdur. Kimsə... Mən... Mute thing vermişəm burada. Mute all. Sadəcə allow attendees mute all. Ya bir daha xahişim oldu ki, yəni mute eləyin, yəni məlumat burada görsən ki problem yaranır. Yəni səs gəlir, mən cavab verəmirəm. Çünki qoşulanlar çoxdur. Hamı danışsa, yox, burada yəni dərs keçməyəcək, problem yaranacaq. Amma mən burdan normalda eləyə bilərəm. Yəni hamısını bir dəfədə şey eləmək olar. Allow attendance, raise hands. Başqa bir şeylər də var, tullar da var. Bunları istifadə etmək olar. Nəysə. Okey, davam edirik. Deməli, bir dəfə də ümumiləşdirsək, deməli bizdə variable, yəni dəyişənlər iki yerə bölünür, categorical, numerical. Categorical, yəni marital status, belə deyək də, dediyimiz kimi, ailə vəziyyəti, məsələn, subayt, evlidir və s. Political party, hansısa partiyanın üzvüdürsə, bu da categorical datadır. Göz rəngi, ailədəki uşaqların sayı və s. Daha sonra ailədə qızdır, oğlandır bu formada eləmək olar. Kimisə məsələn cinsini, o da kateqorikadır. Numerical isə bölünür iki yerə. Discrete var, continuous var. Məsələn, ailədəki uşaqların sayı və ya ki, hər saatdə olan belə deyək də, defekt produktların sayı. Məsələn, dəzgahdır, hər saatdən içində defekt produkt verir bu formada. Continuous olanda isə artıq burada nə var? Məsələn, çəki var, volt var, məsələn, elektrik cərəyanının ölçü vaydı və s. Demək, bir ölçü, yəni belə deyək də, levels of measurement-dən söhbət gedir. Bunu da bir də izah etməyə çalışırsam. Deməli, levels of measurement, yəni ölçünün səviyyələridir. Nominal scales nə üçün istifadə olunur? Daha çox categorical variable-lar yoxdur, yəni kateqorik data üçün istifadə olunur. Məsələn, belə bir yəni sual vardı. Personal computer ownership. Yəni kimin kompüteri var yoxsa yoxdur? PC kimdə var yoxsa yoxdur? Sorğu keçirilir. Sual verirsiniz, sizdə var mı? Ya hə cavab verir, ya yox cavab verir. Bu da kateqorikdir. Buna deyilir nominal scale-dir. Okay? Yəni nominal name sözündən götürülüb adlı deməkdir bu formada. Okay? Continuous kəsilməzdir. Kəsir yox. Aytan xanım, kəsilməz. Kəsilməz. İndi onu da izah edəcəm. Məsələn, type of stocks on. Belə deyək ki, məsələn, sizin müəyyən bir fond birjasından stoklarınız var. O da müxtəlif ola bilər. Gross, value, other bu formada ola bilər. Və ya məsələn, internet providerlər. Məsələn, deyək ki, internet deyək ki, providerləri var məsələn. Onlar da
kategorikdirlər. Məsələn, Amerikada var AT&T, Verizon, Azərbaycanda CityNet, KTV və s. Bu formada yəni. Bunlar nominal skillərdir, yəni adlıdır. Başqa şey də ola bilər, məsələn. Burada məsələn ki, olsa da bir başqa data, məsələn, marital status ola bilər, nə single, divorced, widow, widower, nə bilim, married və s. Bu da müxtəlif kateqoriyalardır. Növbəti levels of measurement, bir də var ordinal scale. Yenə də, yəni belə deyək də, kateqorikaldır, sadəcə ordinal scale var. Ordinal scale nə deməkdir? Bir ardıcıllıq var orada. Müəyyən bir kateqoriyada ordinate var. Yəni belə deyək də, bir-birinin ardında düzülmə var. Məsələn deyək ki, məsələn xarici ölkələrdə daha çox, məsələn mən də oxumuşam da, Polşada təhsil almışam. Orada da belə idi. Məsələn birinci kurslara freshman deyirdilər, ikinci kursda nə bilim sophomore, üçüncü kursda junior, dördüncü kursda senior. Belə bir şeylər olur da. Yəni belə bir bölgülər olur. Buna deyirlər student class designation, okay, bu formada. Və ya məsələn product satisfaction, yəni məhsuldan razı qalma, müştərinin məhsuldan razı qalması. Razıdır satisfied, neutral, yəni neutraldır, unsatisfied, yəni razı deyil və s. bu formada. Və ya faculty rank var məsələn. Ən yüksəyi nədir? Professordur, düzdür? Ondan aşağıdakı nədir? Associate professor, assistant professor və s. okay? Deməli qoşulmaqla bağlı bir problem var mı? Bir dəfə də paylaşım bunu. Çünki qoşulmaq istəyənlər olur. Asistantım yoxdur, özüm asistantlıq edirəm özümə ona görə. Tamam. Faculty rank var. Professor, associate professor, assistant professor, instructor, teacher və s. bu formada gelir. Sonra belə deyək də, dövlət istiqrazlarının və bondlarının dekdi. İstiqrazdan bunların reytingləri var. O da müxtəlif reytinglərdir. A, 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 nə bilsin, B, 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 C, C və s. Yəni ən yaxşısı 3A-dir də, ən yaxşısı və s. Yəni tamam, suallar gəlir. Yes, no. Yes, no-da ardıcıllıq yoxdur. Yəni nə ola bilər ki? Yaxşı yes-dir, pis no-dur. Yəni başqa bu formada yəni olmur. Yəni belə bir ardıcıllıq olmur. Yes, no-da ardıcı nominal da, yəni belə deyək ki, ordinal deyil. Amma ordinal olması üçün nə ola bilər? Məsələn, deyək ki, Bəhram bəyin sualına cavab vermək istəyirəm. Məsələn, deyək ki, götürə bilərik belə. Deyək ki, məsələn, sizdən soruşurlar. Siz həyat səviyyəniz necə şey edirsiniz? Yəni, belə deyək ki, həyat səviyyənizi necə qiymətləndirmişsiniz? Çox yaxşı var, yaxşı var, belə də pis. Bunlar hamısı nədir? Ardıcılıqdır. Yəni birinci nə olacaq? Pis olacaq. 1. İkinci ondan daha yaxşı. 3, 4, 5 bu formada. Eyni də qiymətləndirmək üçün də eyni şeydir. Məsəl üçün deyək ki, məsələn A B C D E F var. Düzdür? Okay? A B C D E F var. Bu A B C D E F nədir? Qiymətləndirmədir. Məsələn A qiyməti B qiymətindən daha yaxşıdır. Məsələn B qiyməti D qiymətindən daha yaxşıdır və s. bu formada. Bu da elə bir ki, ordinal scale. Ordinal yəni ardıcıllıq deməkdir. Tamam, növbəti keçirik. Növbəti bizdə addımımız bizdə interval scale-dir, bir də ratio scale-dir. İki növ qiymətləndirmə var. Bu da daha çox istifadə olunur. Belə ki, interval scale və ratio scale, məsələn, quantitative belə deyək də, yəni numerik data üçün istifadə olunur. Interval scale deməli müəyyən bir intervalda alınan qiymətlərdir və həmin interval üçün alınan qiymətlərdə belə deyək də true zero point və sıfır nöqtəsi olmur. Yəni məsələn deyək ki, temperatur mənfi ilə müsbət arasında müxtəlif qiymətlər alır. Məsələn, Azərbaycanda ən aşağı temperatur hardadır? Normalda bazar düzü sayılır da, bizə coğrafiyadan belə keçirmişdi, 45 dərəcə mi, 44 dərəcə mi soyuq olur orada. Ən yüksək də Culfada idi, yoxsa ki, Kürdəmirdədir, bilmirəm. Yəni, orayla, yəni mənfi 45 ilə müsbət 45 arasında bir interval var. Yəni, bu intervalda true zero point yoxdur, yəni başlanğıc sıfır nöqtə yoxdur. Ona görə bu interval scale-ladır. Bir də var ratio scale var, orada müəyyən bir zero point var. Ona aid misallar hansılardır? Deyək ki, məsələn, belə bir misallar götürmüşəm, temperatur, məsələn, intervaldır.
standartlaşdırılmış exam skor var. Bu nədir? Standartlaşdırma haqqında danışacağı belə bir şey var. Yəni standartized exam skor. O da intervaldır. Amma məsələn hündürlük, yəni 0 hündürlükdən aşağı hündürlük ola bilməsi, weight, yəni çəki 0 aşağı olduğuna görə burada başlanğıc bir nöqtə var. 0-dan yuxarı. Ona görə true zero point var. Age, yaş, salary, məsələn Amerikan dollarına ölçülmüş qiymət, yəni bəlkə Yapon yeni ilə Azərbaycan manatına ölçülən, bu da ratio qiymətləndir. Ona görə bu bu məsələlər çox önəmlidir. Məsələn, demək ki, burada tamam, siz qiymətləndirməni nəyin üzərindən aparırsınız? Tamam, o belə. Okay, bir dəqiqə. Okay. Davam edirik. Deməli, vizuallaşdırmada müəyyən bir grafiki formalardan istifadə olunur. Məsələn, deyək ki, bar chart. Bar chartın deməli vizuallaşdırma forması belədir. Müəyyən bir deyək ki, bir bank müştərilər qrupu var. Bu bank müştərilər qrupu banka hansı formada müraciət edir? ATM vasitəsilə müraciət edirmi? Və ya məsələn telefon və ya ki call center vasitəsindən birbaşa, yəni drive through service at branch, yəni birbaşa şeyə müraciət edirlər. Yəni belə deyək də filialın bir filialın müəyyən bir şeyi vasitəsindədir, bir xidməti vasitəsindədir. Və ya ki, məsələn, şəxsən banka gəlir və ya ki, internet vasitəsində əlaqə saxlayır. Və bunlar hamısı birlikdə 100% müştərilərin müəyyən bir hissələri olduğu üçün, müəyyən bir bölgüləri olduğu üçün biz onu bar chart vasitəsindən bu formada, yəni bunu bu formada keçiririk, bar chartda göstəririk. Bu formada vizuallaşdırma forması var. Başqa bir vizuallaşdırma forması pie chartdır. Bu piroq formasında olan vizuallaşdırmadır. Bunun da müəyyən bir belə deyək də müəyyən bir məhdud hissəsi var. Məsələn, ki, 6-7 datadan çox, yəni 6-7 hissəyə bölünmüş datadan daha böyük bölgələri burada göstərmək o qədər də effektiv sayılmır. Məsələn, daha çox qarışıqlıq olur. Amma datanı vizuallaşdıranda, ilk baxışdan dataya bir glimpse eləyəndə oradan aydın olur ki, tamam, yəni buradakı məlumat nədir və bu məlumat özündə nəyi ifadə edir. Tamam, məsələn, biz burada baxan kimi görürük ki, banka şəxsən müraciət edən şəxslər, yəni şəxsən bura filiala gələn şəxslərin faizi ümumi faizdə ən yüksəkdir, 41%. Ən azı hansıdır? Tamam, ən azı avtomat və ya şeydə call center vasitəsindən, yəni müraciət edənlərin sayıdır. Bu formadır. Bir başqa vizuallaşdırma forması deməli histogram formasıdır. Sadəcə histogramı datanı histogramda göstərmək üçün belə bir formula var. Sturges formulası. Dahası Sturges formulası da deyilir burada. Deyək ki, sizin əlinizdə bir informasiya var. Məsələn, deyək ki, əhalinin yaşları üzrə bölgüsü verilir. Və yaş qrupları çoxdur. Məsələn, müxtəlif yaş var. Məsələn, 1-dən 120-yə qədər müxtəlif yaş qrupları var. Yəni, 1-dən 100-ə qədər müxtəlif yaş qrupları var. Və siz bu 100 yaşlı, 100 yaş, yəni 1-lə 100 yaş arası insanları neçə qrupa bölsəniz ki, histogramda daha gözəl formada, daha da əhatəli və formada görünəcək. Sturges forması tipik olaraq bunun üçündür. Burada konkret olaraq neçə hissəyə bölünməsi üçün biz belə bir formuldan istifadə edirik. O formul, yəni k bərabər 1 üstə gəlsin 3-dən 1-də 322 vurulsun loqarifm n və ya yəni 3-dən 1-də 322 vurulsun loqarifm n burada nədir? N sizin o həmin o belə n qiymətləndirmə sayı, yəni neçə hissəyə bölməniz daha doğru olar. Məsələn, deyək ki, bizə 300 nəfər insan verilib, onların yaşı 1 ilə 100 arasındadır və biz bölgünü hansı bölgü kateqoriyaları üzrə etməli? N-in qiymətini veriyor 100, aldığımız qiymət nə olur? 7-dən 1-də 664. Bunu da yuvarlaqlaşdırırıq 8-ə. Yəni biz 100 dənə yaşı 8 hissəyə bölməyimiz daha yaxşı olar bizim üçün. Daha yaxşı effektiv olar. Ona görə də bu datanı götürürük, bu formada vizuallaşdırırıq. 100 nəfəri, 300 nəfəri 1-dən 9-a, 9-dan 17-yə, 17-dən 25-i bu formada qruplaşdırıb və datanı belə bir vizuallaşdırmaya edirik. Bu hissədə biraz diqqətli olmaq lazımdır, çünki biz növbəti dərsə keçəndə, növbəti slayda keçəndə həmin slayda bizdə konkret olaraq məlumatların
mərkəzi tendensiyalara takılması usulları olacaq. Orada biz sadə yəni şəkildə riyazi gözləmənin takılması, onun frekanslı vasitəsində takılması, bir də onun faizi vasitəsində takılması formaları var. Məsələn, biz burada data götürmüşük 300 nəfər. 300 nəfərin 1-dən 9-a qədər olan, yəni 1 but less than 9, yəni 1-dən 9 yaş arası olan sayı bu datanın içerisinde 21 nəfərdir. Bu 21 nəfəri 300-ə böləndə bizə nə verir? Həmin datanın içərisində onun payını verir. Relative frequency. Yəni nə qədər frekansı nə qədərdir? Məsələn bizim halımızda 0-dan %7-dir. Və ya 7%-dir. Tamam mı? Burada 12 yerə bölmüşəm. Bir dəqiqə. Tamam. Hə, 12 ilə bölmüşəm. Sadəcə 100 300 datanı mən özüm belə bölmüşəm. Sadəcə başqa bir formada. Yəni önəmli deyil. 8 yerə də bölmək olar dostlar. Yəni mütləq deyil. Yəni mən ordakının misalını burada verməmişəm. Burada fərqli vermişəm. Yəni də eyni şeydir. Yəni belə deyək də əsas məsələni qavramaqdır. Qavrayırsınız onu bir problem. Mən burada 8-8 bölmüşəm. Məsələn bunu bölmək lazım. Məsələn o bayaq verdiyim misalda 12-12. Yəni 100-ü böləcəkdi 8-ə, bizə verəcək 12-10-5, 13-13 bölməli idi. Yəni 1 ilə 13 yaş arası, sonra 13, nə bilim, 26, 26, 39 bu formada. Mən bunu bu formada bölgü vermişəm, biraz geniş formada. Yəni fərqi yoxdur, elə də eləmək olar, belə də eləmək olar. Sadəcə bunu fərqli formada vermişəm. Amma yenə də o datada verdiyim o bölgü yoxdur, onu o formada vermək daha münasibdir. Nəinki bu. Çünki o daha doğrudur. Yəni, bundan daha doğru odur. Tamam. Okey. Sadəcə vizuallaşdırmanı burada göstərməyə çalışmam. Okay. Burada percentage-lər nədir? Hər birinin elə ki, həmin datadakı qiymətləridir. Tamam. Belə. Biz müəyyən bir data götürmüşük. Məsələn, yenə də bir başqa bir data var. Yəni, numerik datadır. Onu bu formada biz nə edirik? Konkret olaraq vizuallaşdıra bilirik. Necə? Histogram vasitəsində biz onu vizuallaşdıra bilirik. Məsələn, bir qrup var. Bu qrupda məsələn deyək ki, statistika dərsi keçirik. Bu qrupda cəmi 20 nəfər adam var. Bu 20 nəfər 10 yaşdan 60 yaş arasında müəyyən bir şeylərdir də, insanlardır deyək ki, məsələn. Deyək ki, 10 yaşdan 60 yaş arası insanlarda statistika dərsi keçirilir. Misal üçün. Yəni burada bölgü verilir. Məsələn 5 dənə bölgü verilir. 10-dan 20, 20, 30, 30-dan 40, 40-dan 50, 50 və 60 arası. Və bu bölgülərdə məsələn 10 ilə 20 arası 3 nəfər var. Bu 3 nəfəri 20-yə böləndə bizə nə verir? Datanın içərisindəki 0-dan %15 koeffisiyent, yəni 0-dan %15 tezliyi göstərir. Nə qədər nə əhatə edir? Ümumi datanın hansı hissəsini əhatə edir? 6 nəfər məsələn nədir? 20 ilə 30 arasıdır. Bu 6 nəfər ümumi, yəni pirov deyək də, onun içərisində nəyə əhatə edir? Cəmi, yəni 0.3, yəni 0.3 koeffisiyentini əhatə edir. Yəni 0.3 hissəsini əhatə edir. Yəni biz onu 10 hissəyə bölsək, yəni 3 hissəsini bu formada götürür, yəni 30%. Bu hissədə isə onları 100-ə vurub faizləri göstərir. Və onu frekvensi cədvəldə də onu rahat şəkildə göstərmək olur. Məsələn, 0 ilə 10 arası bizdə data yoxdur. Amma 10 ilə 20 arası 3 nəfər var. Və bunun buna baxdığıda görəcək. Məsələn, 15 nədir? 10 üzrə 20 gəlib 2-yə bölmüşük də. Yəni, bu həmin bu datanın ortalamasıdır. Və bu bu hissə yəni, göstərir ki, yəni, 0 ilə 10 ilə 20 arası neçə nəfər var bizdə? 3 nəfər var. Lakin 20 ilə 30 arası bizdə neçə nəfər var? 6 nəfər var. Ən çoxu da burada nədir? Deməli 20 ilə 30 arasıdır. Vizuallaşdırmanın da önəmli cəhətləri nə oldu ki, yəni göstərmək üçün çox önəmlidir. Yəni buradan baxan kimi məlumat haqqında, data haqqında məlumatı biz sırazo görə bilərik. Okay? Belə. Bir başqa deməli vizuallaşdırma vasitələrindən biri də scatter plot, yəni dağılma qrafikidir. Dağılma qrafiki nədir? Burada artıq iki data iştirak edir. Məsələn, buradakı kimi, məsələn, gündə istehsal olunan məhsulun sayı və də onun qiyməti, nə qədər ona xərç çəkilir. Məsələn, 23 məhsula 125 xərclənir, misal üçün. Production volume deyirlər də buna. Və ya 26 məhsula xərclənib 140 və s. Və bu formada onun dağılma qrafiki verilir. Normalda daha çox data science-də, data analitika sitəsində dağılma qrafiki, yəni iki data arasındakı relationship-a baxılır daha çox. Bir münasibətə baxılır.
Bu formada cross section datadır. Burada deməli dağılma qrafiki verilir. Məsələn başqa bir misal gətirə bilərik. Deyək ki, məsələn bizim əlimizdə belə bir data var. 10 gün ərzində 10 gün ərzində günlər üzrə bölgü verə bilərik. Hər gün məsələn müəssisənin, bəlkə marketin, bir şirkətin satışları. Məsələn bir gün satışı olub 5000, bir gün olub 6000, o bir gün 4000, bir gün 7000 və s. Bu dağılma qrafiki. Və ya ki, məsələn, xərclərin, bəlkə məsələn, günlər üzrə marketing xərcləri və günlər üzrə satışlar. Məsələn, dinamik satış bir yeridir. Məsələn, deyək ki, kiçik bir Instagram biznesidir. Adamın deyir ki, məsələn, bu gün mən 10 manat xərc qoydum. Bu 10 manat müqabilində nə qədər satış elədim? Deyək ki, məsələn, bijuteriya satır, məsələn, 25 dənə satdı. 15 manat xərc qoyub, məsələn, 67 dənə satdı. O biri gün məsələn 20 dənə 20 manat qoyub məsələn 40 dənə satdı və s. Deməli burada nə var? Marketing xərcləri ilə satış arasında bir əlaqədir. Buna deyirlər dağılma qrafiki. Belə. Bir başqa qrafik var. Məsələn bu da indi scatter plot sadəcə zaman sıralı scatter plot deyilir də buna. Zaman sıralı dağılma qrafikidir. Məsələn bir şirkətdir. Deyək ki məsələn McDonald's-dır. Və ya ki KFC-dir və s. Franchising satır. Yəni öz şirkətinin franchisingini satır. 1996-2004-cü ilə kimi müxtəlif franchisinglər satır. Və burada dağılma qrafikdən sonra yəni dərhal aydın olur ki, 2002-ci ildə bu şirkətdə franchisingi nə qədər olub? Ən çox 2002-ci ildə olub. Bu da 107 dənə franchising. Ən aşağı nə qədər olub? 96-cı ildə satılıb. Tamam, bu formada bu dağılma qrafikindən bunu bilmək olur. Belə bir deməli example var. Bunu özünüz eləyə bilərsiniz evdə. Yəni bunu bar chart kimi göstərə bilərsiniz. Yəni konstrukt eləyə bilərsiniz. İstəyirsiniz bunu Excel üzərində eləyə bilərsiniz. Daha yaxşı olar. Və ya ki məsələn başqa bir tool varsa onun vasitəsilə eləyə bilərsiniz. Amma normalda daha çox Excel vasitəsilə etmək daha yaxşıdır. Belə. Mən bu şeydə deməli bu nöqtədə yəni bir 5 dəqiqə falan fasilə vermirəm də sizin suallarınızı dinləmək istəyirəm. Deməli, hə, Cəmil bəy yazıb ki, Culfa ərazisindədir hər ikisi, yəni mənfi və müsbət. Hə, onu bilmirdim sözün düzü. Əslində mütləq olaraq, yəni hər ikisi oradadır. Amma Bazar düzü məncə daha soyuqdur da, çünki Bazar düzü ən yüksək zirvədir deyənə. Ola bilər ki, ora ən soyuqdur. Daha onu bilmirəm. Yəni, Culfa ərazisinin çox isti olduğunu bilirdim. Tamam, bu keçdiklərimizlə bağlı, yəni nəsə suallar varsa verə bilərsiniz. Slide problem deyə slaydları göndərərəm. Yəni, slide da yəni, problem deyə. Amma daha çox mən istədiyim, yəni sizinlə inteqrasiyadır. Yəni, dərsdə iştirak etmək, video dərsi, yəni, konkret yenə yerləşdirəcəm YouTube-a. Yəni, inteqrasiya etmək daha yaxşıdır. Kimsə yəni sual vermək istəsə burada belə bir funksiya var da əlini qaldırıb sualı verə bilirsən səsli şəkildə. Problem deyil. Onu müzakirə də eləyə bilərik. Bir 5 dəqiqədən sonra o biri slayda şeyə keçəcəm deyə. Deməli o biri slayda keçəcəm. Ona görə əgər suallarınız varsa problem deyil verə bilərsiniz. Qoşulanlar var burada. Onlar üçün də bir dəfə də göndərirəm bunu. Bu Telegram kanalından fərqli olaraq burada Project olaraq, bəli, tətbiq eləyəcək. Mən sizə göndərəcəm. Müəyyən tapşırıqlar göndərəcəm ki, onları yerinə yetirərsiniz. Amma ingilis dilində olacaq tapşırıqlar. Yəni, konkret olaraq yəni, tərcümə etməyə ehtiyac yoxdur. Balaca bir tapşırıqlarda onları yerinə bir neçəsini verərəm. Siz yəni, özünüz yerinə yetirərsiniz. Statistikanı öyrənmək üçün Rusiyada Türk dilində kitablar məsləhət görə bilərsiniz. Mən statistikanı öyrənmək üçün Azərbaycan dilində kitab məsləhət görəcəm. O tapa bilsəniz çox yaxşıdır, amma PDF versiyası var, mən sizə göndərərəm onu. O Yadullah Həsənovun kitabıdır, statistika kitabıdır. Qəşəng izah olunub orada, amma daha biraz genişdir. Praktiki əhəmiyyətli də daha da genişdir. Belə. Box və Wix, box haqqında məlumat verəcəm. Bu box plotlar haqqında descriptive statistika da məlumat verəcəm. Five number summary var da, FNS qiymətlər var da. O qiymətlər haqqında Namiq bəy, yəni mən orada göstərəcəm ki, yəni konkret olaraq box plot nə işə yarayır.
Çünkü boksu burada yani göstermenin bir əhəmiyyətsizdir. Məlumat yani elə verilməlidir ki, yani yerində olmalıdır ki, yani faydalı olsun. Hə. Tamam, Namiq bəy deyir ki, yani 4 tane möhtəşəm kitab var, paylaşacaq. Çox gözəl. Məndə də bir tane qəşəng kitab var. O Statistics for Dummies, for Dummies-dir, belə bir şeydir. O da qəşəng kitabdır. Orada məsələlər çoxdur. Bir də Statistics var. Şeydir, practical examples var. Onlar da verəcəm. Cəmil bəy yazır, deyir ki, ekonometrika fənni bizə nə dərəcədə lazımdır data science-da? Cəmil bəy, ekonometrika və data machine learning. Yəni merge düşünün də, ekonometrika özü data science deyilir. Yəni aşağı yuxarı 90%, dərəcə 99%. Yəni orada da simple linear regression var, burada da var. Multiple var, burada da var. Polynomial var, orada da var. Non-linear var, orada da var. Log variable'lar var, time series var, panel data var, hamısı var. Orada da var, burada da var. Yəni hər ikisində var. Ekonometrikanı bilirsinizsə, gedib data scientist kimi işləyə bilərsiniz. Mən sizi əmin edirəm. Hətta başqalarından daha çox, yəni data scientistsiniz. Xətai müəllimin kitabını oxusaq kifayət edirmi? Xətai müəllim hər halda Aliyevi deyirsiniz, o mənim elmi rəhbərimdir. Yəni daha artıq kitablar oxumaq lazımdır. Bir onun yox, yəni çoxlu başqa kitablar oxumaq lazımdır. Çünki bir kitabdan kifayətlənməyinizi önərmirəm. Azərbaycan dilində kitablar da yaxşıdır. Amma daha çox mən üstünlük verirəm. Xətai müəllim özü də mənlə razılaşar ki, daha yaxşı olar ki, məsələn, belə deyək də, ekonometrikanın Bible-ı var da, o nədir? Green-in kitabıdır da. Green yaxşıdır. Sonra Damodar Gujarati-nin kitabı var, o yaxşıdır. Sonra Griffith-in kitabı var, o yaxşıdır və s. Mən doğru və yəni xarici kitablar deyərkən ingilis dilli kitablar mən sizə məsləhət verərəm, resurs da verərəm. Ara sıra mən resursları da paylaşacağım. Çünki Google-dan daha böyük resurs var, daha yaxşı resurs var. Hansı ki kitabları siz oradan əldə edə bilərsiniz, ən son versiyaları. Onu da inşallah paylaşaram sizinlə. Amma belə deyək də, statistikanın öyrənilməsi üçün mentora həqiqətində ehtiyac var. Mən özüm də özümdə hiss eləmişdim vaxtında onu. Mənə izah edəndən, başa salandan sonra mənə aidin oldu məsələ. Çünki statistika özü yəni asan deyil. İlkin müəllimi tanıyıram. Tanıyıram. Alacaq sağlıq versin. Belə. Tamam, dostlar. Başqa hansı sual var? Yəni bu keçdiyimizlə bağlı suallarınız var mı? Yəni kimisə sualları varsa versin. Yəni bura qədər keçdiyimizlə bağlı kimisə sualı varsa ünvanlaya bilər. Tamam. Paylaşacağım. Dərslər bir ay davam edəcək, Rüzi xan. Dərslər bir ay davam edəcək. Həftədə iki dəfə olacaq. Bir aya çatdıra bilməsə biraz uzada da bilərik. Yəni bu arada dostlar, mən bu dərsimiz onsuz da yəni təmənnasızdır. Yəni qətiyyən buna görə. Çünki mənə sual verirlər bəzən ki, yəni dərs puludurmu, ödənişlidirmi? Xeyr, ödənişsizdir. Sadəcə yəni ölkədəki data elminin inkişafı ilə bağlı mən də belə deyək də konkret olaraq öz belə deyək də töhfəmi vermək istəyirəm bundan bağlı. Ona görə yəni mənim dərslərim, məsələn, deyək ki, bu statistika kursunun dərsləri konkret olaraq 690 manatdır. Yəni mən bunun reklamını eləmirəm. Yəni əstəğfurullah. Sadəcə deməyim odur ki, yəni bunun bir qiyməti var. O qiymət, yəni hər halda düşünürəm ki, yəni belə də kurs qiymətidir də konkret olaraq. Normalda ədalətli də qiymətdir. Çünki bu biliklər, yəni həqiqətən birbaşa, yəni belə deyək də, o inyeksiya vasitəsilə ötürürəm insanın beyninə. Ki, mənim tələbəm beyni. Ona görə çalışdığım qədər, məsələn, yəni bu verdiyim şeydən yararlanım. Çünki nə orada keçmişəmsə, burada da full keçirəm hamısını, hər şeyi. Orada sadəcə, yəni, biraz daha genişləndirilmiş format olur, 2 ay olur. Amma burada da əsas hissələri keçirəm. Siz sağ olun, dostlar, qoşulduğunuz üçün. Çünki bu mənim üçün də böyük bir dəyərdir. Mənim üçün də böyük bir, nə belə deyək də,
Mən özüm də yəni qürur hissələdim ki, bu qədər insan mənim dərsimə qoşulub, bu qədər insan eyni zamanda mənim dərsimdə iştirak edib və mənlə, yəni belə deyək də, müəllim tələbə ilə öyrənir çox şeyləri. Mən hər dəfə dərs keçəndə çox şeyləri öyrənmiş oluram. Deməli, Uddustur hissəsini Röyal bəy indi izah etməyə çalışacağım. Ora geri qayıdırıq. Orada problematik bir şey yoxdur. Uddustur nədir? Sadəcə bizdə bu K hissəsi nə deməkdir? Müəyyən bir sizin əlinizdə data varsa, o datanın deyək ki, bölgüsünü vermək istəyirsinizsə siz, deyək ki, məsələn, bir başqa bir misal verim. Deyək ki, sizə belə bir data verilib, çəki datası verilib. Sizin ən minimal çəki nə qədərdir? Deyək ki, məsələn, 10 kilo misal üçün də bu datanın içərisində. Ən ağır adam nə qədərdir həmin datanın içərisində? Deyək ki, 120 kilo. Deməli, bu aralıqda maksimal bizdə nədir? 120-dir. 120 datasını qoyduq bura, yəni N-in yerinə. Bu Sturgis formulası vasitəsilə, bu formula niyə belədir? Biz bunun yəni konkret olaraq yəni tartışmırıq. Çünki insan özü, yəni bu alim bunu yaradıb, sadəcə formulu çox asan şəkildə istifadə etmək üçün belə edir. N-in yerinə qiymət qoyulur və histoqramda bölgüsü necə olmalıdır göstərilir. Lakin bir şey sizə deyim. Əgər məsələn indi buradan bir çıxış edirəm. Mən konkret bunu Excel versiyada göstərməyə çalışacağam. Bir misalı Excel-də göstərməyə çalışacağım, həmin şeyi izah etməyə çalışacağım. Excel-də bunun konkret olaraq şey verilib, yəni hazır bir versiyası verilib. Yəni o hazır versiya, yəni histoqram üzərindən, deyək ki, məsələn, gəlin mən buradan sistemi bir dənə paylaşım, yəni bu hissəni paylaşım sizlə. Bak, share desktop. Ümid edirəm, hamı buranı görür. Görünür mü bura? Bəli, görünür. Tamam. Random between yəni bir qiymət verirəm. Misal üçün deyirəm ki, 10 ilə 100 arası mənə nə versin? Müəyyən bir ədədlər versin, düzdür? 10 ilə 100 arası. Tamam, mən belə bunu götürürəm də artıram bura qədər. Müəyyən bir rəqəm var. Neçə rəqəm var? 61 rəqəm var burada, düzdür? Okey, bunu bir şəkildə fiksə eləmək lazımdır, çünki sonra manşə edəcək. İndi mən bu datanı götürürəm, bu formada götürürəm və buradan bunu neynirəm? Chart vasitəsilə deməli, vizuallaşdırmaq istəyirəm. Müəyyən bir, görürsünüz burada histoqramı, seçirəm buradan histoqramı, OK verirəm. Mən də bunun bölgüsünü göstərir. Görürsünüz burada özü öz başına, yəni optimal olaraq bölgünü verir. Yəni avtomatik bölgünü verir. Biraz yuxarıya verək. Dostlar. Okey. Bölgüsünü verir. Amma bunun üzərinə vurduqda, bunun üzərinə vurduqda, burada belə bir menyu var. Burada bin widths var, bir də number of bin var. Əgər mən bunu, number of bini Dusturdan götürüb bura qoysam, misal üçün deyək ki, məsələn, hesabladıq 8 alındı. Bu avtomatik burada mənə bunun paylanmasını verəcək. Görürsünüz, bölgünü özü verir. Excel özü Sturgis formulu bunun içərisində olduğu üçün özü avtomatik bölür verir. Amma siz istəsəniz, Sturgis formuluna dəymirsiniz, özünüz bir dənə bölgə verirsiniz. Deyirsiniz ki, məsələn, mənim datam 10 ilə 100 arasıdır, mən onu 10-10 bölürəm. Mən belə istəyirəm onu bölmək. Ya 8-8 bölürəm. Nə bilim, 20-20 bölürəm. Mənə belə sərf edir. Bu formada bölgü yaxşıdır. Ya ona görə də, yəni Sturgis formulası, yəni ideal formuladır, amma konkret olaraq, praktik olaraq obyektiv kimisə istəyirsə belə bölür. Məsələn, mən burada verirəm, belə bölürəm. Belə xoşum gəlir, belə bölürəm. Aydındır, Röyal bəy. Deyəsən, Röyal bəy sual vermişdi. Bəli, mənim, aydındır. Təşəkkür edirəm. Buyur, buyur. Tamam, biz bu slayt dayansın. Continue, tamam. Okey. Tamam. Buradan gedək. Okey, bizim növbəti, yəni dərsimiz, yəni deskriptiv statistikadır, slaydımız deskriptiv statistikadır. Deskriptiv statistika nə deməkdir? Bizim, yəni, belə götürək də bunu. Deyək ki, bunu, bir dəqiqə, burada azdır, digərini götürməliyim. Bir dəqiqə.
buradan bile bölgüsünü vereyim. Buradan da gerek. Yani descriptive statistika ne demekdir? Təsviri statistika demekdir. Təsviri statistika özü özlüyündə bir neçə, yəni belə deyək də, bir neçə forması var. Var central tendensi, bu mərkəzi tendensiyalar deməkdir. Yəni tipik olaraq belə götürülür. Sonra variativlik var, müxtəlifliklər, datanın müxtəlifi. Bir var mərkəzi tendensiyalar, bir var datanın müxtəlifliyi. Bir də datanın konkret olaraq shape, onun forması, yəni hansı formadır. O da artıq belə deyək də proportionlar haqqında danışılır. Ondan sonra danışacağım haqqında. Tamam. İlk mərkəzi tendensiya qiyməti, mərkəzi belə deyək də qiymət bizdə min. Yəni min nə deməkdir? Yəni orta göstərici, yəni ədədi orta, riyazi orta. Tamam mı? Yəni onun adı belədir. Daha da yəni yayılmış qiyməti buna deyilir expected value. Yəni riyazi gözləmə. Riyazi gözləmənin hesablanması hansı yolla olur? Əgər bizim əlimizdə bir data varsa, müəyyən bir sample varsa, o sample-da deyək ki, biz dataları götürürük. Məsələn 5 dənə data var. Məsələn 1 2 3 4 5. Bu 1-dən 5-ə qədər olan datanın cəmi, onların sayını bölürük və bir orta qiyməti tapırıq. Məsələn 1 üstə gəl 2 üstə 3 üstə 4 üstə 5 elə 15. 15 bölünsün onun sayını 5-dir və alınır qiymət 3. Deməli bu datanın orta qiymətinin riyazi gözləməsi 3. Daha da yəni doğru qiymət, yəni riyazi gözləmə buna niyə deyilir? Bir şəkildə terminləri düzgün qavramaq lazımdır. Statistikada, yəni expected value, riyazi gözləmə. Bu o deməkdir ki, deyək ki, məsələn, mən Azərbaycan əhalisinin orta boyunu bilmək istəyirəm. Müxtəlif yaş qruplarından 1000 nəfər əhali götürmüşəm, düzdür? 1000 nəfər əhalinin boylarını ölçmüşəm, cəmlənmişəm, bölmüşəm 1000-ə, almışam bir qiymət. Tutalım ki, 1.77, misal üçün. Bu 1.77 biz niyə riyazi gözləmə deyirik, dostlar? Çünki bizim böyük qrupdan, population-dan gözləntimiz odur. Yəni biz gözləyirik ki, budur qiymət. Aydındır, yəni ona görə terminə fikir vermək lazımdır. Expected value, yəni gözlənilən bir qiymət. Tamam, mən bu datadan gözləndiyim qiymət budur. Ona görə yəni bunu irəli sürürəm. Ona görə riyazi gözləmə sözü ədədi orta sözündən fərqlənir. Yəni ədədi orta riyaziyyatda rəqəmləri üst-üstə gəlib bölülük tapırıq. O başqa şeydir. Baxmayaraq ki, bundan eyni şeydir. Sadəcə intuisiya olaraq o başqa intuisiyaya xidmət edir. Bu başqa intuisiyaya xidmət edir. Aydındır? Ona görə bunu bu formada yəni başa düşmək lazımdır. Deməli, riyazi gözləmənin hesablama qaydası necədir? Datada, yəni sample-da olan rəqəmləri cəmləyirik, sayına bölürük, tapırıq. Tamam, belə. Məsələn, deyək ki, belə bir data var. Məsələn, riyazi gözləmə. Necə tapılır? Məsələn, 11, 12, 13, 14, 15. Düzdür. Və bu qiymətləri cəmləsək, alacaq 65 və onların sayına bölsək, alacaq neçə? 13. Riyazi gözləmənin xassələri var. Yəni, bəzi xassələri, daha sonra xarakteristikaları var. Onlardan biri nədir? Konkret olaraq, yəni əsası, ona outlierlər təsir edir. Outlier nə deməkdir? Yəni, bilməm, Malcolm Gladwell-in kitabını oxuyan var mı? Outliers, yəni çizginin dışında olanlar söhbəti var, belə bir şey. Yəni, konkret olaraq, ümumi kütlənin qaydasına tabi olmayanlar. Misal üçün, deyək ki, bu otaqda 10 nəfər adam var. 10 nəfər. Bu 10 nəfərin orta maaşı 1200 manatdır. Yəni biri nə bilim 800 alır, biri 2000 alır, biri 2100 alır, biri 500 alır. Cəmlədik bunları 10 nəfərin maaşlarını, ortalama olaraq 10 nəfərin sayına böldük, aldıq 1500. Misal üçün 1200. Qapı açıldı, bir nəfər çıxdı. Bir nəfər daxil oldu. Avtomatik olaraq burdakı 10 nəfərin yeni 10 nəfərin, yəni biri gəldi, dəyişdi də. Yeni 10 nəfərin maaşlarının riyazi gözləmə, yəni qazanclarının riyazi gözləməsi oldu 5 milyard. Yəni 1200 idi axı, necə oldu 5 milyard? Nə oldu? Qapı açıldı, Jeff Bezos girdi içəri, yəni ki, Elon Musk girdi içəri. Aydındır. Elon Musk nədir bizim halımızda? Outlierdir.
outlier. Bunu diqqətli yadda saxlamaq lazımdır. Yəni dataya təsir edən əsas problematik məsələlərdən biri nədir? Outlier-dır. Aydındır? Yəni bunu yada. Buna görə bax bu tərəfdəkində, yəni bu sağ tərəfdəkində baxın 11, 12, 13, 14, yəni 15 deyil də 20-dir. Bunları cəmləsəm riyazi gözləməsi tapmağa çalışsam 14 olacaq. Görürsünüz? Dərhal dəyişdi. Yəni bunu normal olaraq deməyə çalışıram. Hə, bu şəkildə 11, 12, 13, 14 bir kütlədir. Bu 20 qıraqda qalıb. Yəni ümumi kütlənin qayda qanununa tabe deyil bu. Qıraqda qalan bir şeydir. Ona görə onlara deyirlər, yəni qeyri-adi insanlar. Niyə qeyri-adi insan deyirik? Elon Musk'a, Jeff Bezos'a, Adaniya, başqalarına. Çünki onlar yəni ekstra varlıdırlar. Ultra varlı insanlardır. Ultra başqa təfəkkürlü insanlardırlar. Aydın nədir məsələn? Ona görə onlar nədir? Outlayerlardır. Və data render olanda, ümumiyyət data şey olanda, yəni belə analiz olanda outlayerları çıxarırlar. Həmişə deyil. Niyə? Çünki outlayerların bizə faydası var. Niyə? Outlayerlar bizə, yəni konkret olaraq datamızı korlasalar belə, outlayerlar bizim üçün bizim trendin hərəkət istiqamətini göstərir. Göstərir ki, bizdə hansı istiqamət deyir? Mən təhsil nazirliyində çalışıram. Vaxtı ilə ilk dəfə 700 bal oldu. İlk dəfə. Və o bir nəfər 700 bal yığan adam. Nə idi? Outlier idi. Yəni, o ümumi kütlədən ayrı bir şəxs idi. Ayrı bir nəfər idi o. Və yuxarıda yerləşirdi o. Biz datanın riyazi gözləməsini tapanda onu çıxarırdı oradan. Çünki o 700 bal, yəni bir unikaldır da, bir başqadır bu. Ümumi kütləyə tabi olmayan bir adamdır. Aydın, anlaşıldı mı? Ona görə biz burada nə deyirik? Biz burada deyirik ki, outlier çıxart. Amma outlier'ın olması bizə nəyi göstərdi? Dedi ki, sənin siyasətin, yəni ki, məsələn, bu testin və ki, məsələn, şey, hansı istiqamətdə inkişaf edir? Təhsildəki, nə bilim, hər hansı bir dəyişiklik, hansı istiqamətdə? Deməli, müsbət istiqamətdə inkişaf. O sənə gələcəkdə oldu 2 dənə, sonra 5 dənə, sonra 10 dənə, 50 oldu, 20 dənə oldu. Və bu sizə nəyi göstərdi? Gələcəkdəki tendensiyanı göstərdi. Tamam mı? Data da belədir. Ola bilər ki, məsələn, sən bir şirkətin var, məsələn, adi bir şey, yəni marojda satırsan. Tamam mı? Sən işləyirsən, marketing edirsən, xərclər qoyursan falan edirsən, sənin, məsələn, görürsən ki, stabil olaraq sənin satdığın marojnalar var da. Bir gün görürsən ki, tap, yəni gündə satdığın 200 dənə marojnə əvəzi 500 dənə satdın. Sonra yenə də 200 dənə də satırsın. Bir dəfə də tap, bir dəfə də 500 dənə oldu. Bu nəyi göstərir? Sənin düzgün yolda olduğunu göstərir. Anlaşıldı mı? Ona görə, yəni, outlayerlar, yəni, tam olaraq outlayerə çıxaraq da biz ona işləməyək, yox, belə şey yoxdur. O sizə, sizin datanın hərəkət istiqamətini göstərir. Yaxşıya doğru hərəkət edir, yoxsa pisə doğru hərəkət edir. Bu çox önəmlidir. Belə. Deməli, ikinci bizim central tendency qiymətimiz bizim mediandır. Median nə deməkdir? Ortada duran kəmiyyət deməkdir. Yəni, datamız var bizim, müəyyən bir datamız var. O datada ortada duran kəmiyyət nədirsə, o bizim median adlanır. Yəni, middle. Okay? Medium adlanır. Okay? Və medianın xassələrindən də biri odur ki, birinci, ortada duran datadan sağda və solda yerləşən data ümumi datanın 50% nəhat edir. 50% kiçik data, 50% böyük data. Mediana heç bir outlier təsirlənmir. Outlier var və ya yoxdur, median üçün bir fərqi yoxdur. Bu da ayda anlaşıldı. Məsələn, buradakı datada məsələn 11, 12, 13, 14, 15-dir. Ortadakı duran kəmiyyət nədir? 13-dür. O biri datada da 11, 12, 13, 14, 20-dir. Ortadakı duran kəmiyyət onsuz da elə 13-dür. Həmişəki kimi yenə də 13-dür. Aydın, yəni demək istədiyim budur. Yəni, bunlar arası bir fərq yoxdur. Tapılması necə olur? Ümumiyyətlə, medianın tapılması çox sadədir. Əgər sizin əlinizdə bir data varsa, 5 dənə data. Ortadakı duran kəmiyyətin yerini tapmaq istəyirsə, N, yəni 5 saydır. Sayın üstündə 1 gəlir, 6. 6 bölünsü 2 elincə 3. Bu formada. Növbəti bir term nədir bundan bağlı? Əgər sizin datanız, əgər sizin datanız təkdirsə, bunu tapmaq asandır.
Yani sadece götürürsünüz ortadaki kıymet tapırsınız. Mesela 5 dize 3. kemiyet artı medyanda. Ama eğer cüttüse ortada duran 2 kemiyeti cemleyirsiniz yarıya bölürsünüz. Bu da olur ne? Yani belirlikte o da olur hem medyan. Medyan zaten içinde rastgele bir adet de olabilir, olmayabilir. Cüttüse olmayacak, tekse olacak. Böyle. Növbəti bizim yani termin bize ne deyir? Mod termini deyir. Mod ne deyir? Mod ümumiyyətlə gəlin belə deyək də ən çox rastgele deməkdir. Ama mod sözü özüzlüyündə çox işlətdiyiniz sözdür bu. Yani insanlar deyir ki filan şey moddadır. Düzdür mü? Biz deyirik ona moddadır. Modda o deməkdir ki daha çox insan ondan istifadə edir. Ən çox istifadə olan şeylərdən biridir. Ona görə o moddadır. Ona görə mod sözü oradan yaranır. Buyurun Firuzə xanım. Sualınız var. Bir şey tam başa düşə bilmədim. Median məsələn dataya daxil ola da bilər, olmaya da bilər. Bəli. Onda tamam. Ya, 13, 14, 13. Mən onu onda sizin üçün izah edeyim. Yəni ümumiyyətlə hamısı üçün izah edeyim. Məli, mən indi dastadan məlumat verəcəm. Firuzə xanım, siz burada istəyir alın. Məli, deyək ki, bizim əlimizdə belə bir data var. Deyək ki, məsələn, X datasıdır. Və bunun içində nələr var? Deyək ki, məsələn, 5, 3, 1, 6, 2, 4, tamam mı? Belə deyək de, 6, 4 və 10. Okay. İlk əvvəl medianın tapılmasını necə edirik? Yəni, bunun üzərində misallar verəcək əslində qalda, bir problem yoxdur. Yəni, medianın tapılmasını necə edirik? Birinci datanı ne edirik? Düzürük. Buna deyirlər sorting. Okay. Yani, sort edirik. Ne edirik? Aşağıdan yuxarıya doğru düzürük dostlar. Birinci bir yerdir, düzdür. Sonra nə gəlir? 2 gəlir. Sonra nə gəlir? 3 gəlir. Sonra 4, sonra 5, sonra 6, sonra da 10. Tamam mı? Datanı düzdürmü? Düzəndən sonra nə edirik? Medianı tapırıq. Medianın tapılması usulu necədir? Bu şəkildə. Yəni dediyimiz kimi, median bərabərdir. N üstə gəlsin 1 bölünsün 2. Bizim halımızda n neçə dənədir? 1, 2, 3, 4, 5, 6, 7. 7 üstə gəlsin 1 bölünsün 2. Bərabəri 4. Məni 4-cü yerdə duran data nədir bizdə? Mediandır. Anlaşılır mı Firuzə xanım? Okey. Deməli, ümid edirəm anlaşıldı. Çünki mən görmürəm orada çatırımı. Eğer anlaşıldısa deyil. İndi düşünün ki bu data... Aa, yox, anlaşılmadı. Bir dənə də sual verim. Məsələn, orada yaxın rəqəmlər yox. Haradasa bir outlier olsaydı, 10 olmasaydı, tutaq ki 100 olsaydı, o zaman mənə elə gəlir böyüyəcəkdi. Yenə də 4 olacaq. Yenə də 4 olacaq. Fərqi yoxdur. Aa, okey, okey. İndi başa düşdüm. İndi sizin o ikinci hissən deyim, ikinci sualınız nədən ibarətdir onu deyim. Deməli, əgər data burada 7 dənədir. Tək düzdür. Tək olduğunda biz nə deyirik? Odd deyirik. Düzdür. Odd. Nə düşünün? Even-dir. Okay? Even nədir? Cüt deməkdir. Deyək ki, məsələn, 10 yox. Bir dənə başqa bir dənə data əlavə edirəm. 11. Ha? Burada onda nə olacaq? 11 olacaq. Düzdür. Deməli, median bu olmur artıq. Medianı tapmaq üçün nə edirik? Artıq 8 dənə data olduğu üçün, üzr istəyirəm belə. 8 dənə data olduğu üçün 8... Tamam. Üstə gəlsin 1, neçə idi? 9. Olur bu neçə? 4 tam onda 5. Yəni 4-dən böyük, 5-dən kiçik. Yəni 2 nə rəqəmi götürür? Buradakı 2 nə rəqəm hansıdır? 4 və 5. Okey? Bu 2 rəqəmi götürür. Və nə edirik? 4-ün üstünə 5-i gəlirik, bölürük 2-yə, alırıq medianı. 4 tam onda 5. Aydındır? Yəni, ona görə mən deyəndə ki, median datanın içində rastlanmayan bir rəqəm də ola bilər. Normalda əgər həmin data, yəni, təkdirsə, cütdürsə, rastlanmayacaq heç vaxt. Aydındır? Aydın, təşəkkürlər. Ola bilər, məsələn, burada, yəni, mütləq deyil, yəni, burada 2 dənə 4 ola bilərdi. 4 üstə gəlsin, 4, 8 bölünsün, rastlana da bilərdi, rastlanmaya da bilər. Aydındır? Ümid edirəm, aydındır. Bəli. Okey. Tamam. Okay.
Dostlar yazmıştı suallar. Tamam. Günler Hanım yazmıştı. Tamam. Çok sağ olun Günler Hanım. Günler Hanım. Deməli, devam edirik. Şeye screen veririk. Buradan devam edək. Deməli, mod neydi? Mod konkret olarak dediğimiz kimi en çok rastlanan demektir. Ve bunun bir başka xassələrindən biri de oldu ki, mod həm kateqorik datada da tapmaq olur, həm də numerik datada da olur. Hər ikisində olur bu. Yəni, hər ikisində rastlanandır. Yəni, kateqorikdə də olur, numerikdə də olur. Ona görə, yəni, bu hər ikisi üçün keçərlidir. Həmçinin də data ola bilər, orada mod olmaya bilər. Amma data ola bilər, orada çoxlu sayda mod ola bilər. Yəni, bir neçə ola bilər. Məsələn, soldakində biz də görürsünüz, 3, 5, 7, 9, 10, 12, 13, 14 hərəsi müəyyən sayda verilib. Birdən bir dənədir, 2 yoxdur, 3-dən bir dənədir, 5-dən 2 ədəddir, 7-dən bir ədəddir və s. bu formada gedib. Amma bir məsələ var. Burada ən çox rast gəlinən nədir? 9. 9 ona görə mod adlanır. Amma əgər ki, məsələn, 5-dən bir dənə də olsaydı, burada artıq 2 dənə mod olardı. Amma sağdakına baxsa, no mod, yəni mod yoxdur burada. O belə. Demək, belə bir data verilib. Yəni, evlərin qiymətləri verilir və bu üç dənə ölçü validimizi burada tapa bilərik. Mini, medianı və modu. Tamam mı? Mini tapmaq üçün neyinirik? Bütün bu evlərin qiymətləri üst-üstə gəlirik. Aldıq 3 milyon. Bölürük onların sayına 5-ə. Alırıq nə qədər? 600 min. 600 min bizim üçün nədir? Mindir. Yəni, riyazi gözləmədir. Median nədir burada? Termal şkala. Termal şkala mod ilə alamadım. Bilmiyorum onu. Yəni, aydınlığı gətirsəz, yaxşı olur. Okey, median nədir burada? Median ortada duran kəmiyyətdir. Yəni, bu range olunub, aşağıdan yuxarıya da olur, düzülüb, yəni, sorting olunub. Burada da, yəni, median nədir? 300 mindir. Yəni, çünki ortada duran kəmiyyətdir. Mod isə burada hansıdır? 100 mindir. Çünki 100 min 2 dəfə var. 2 dəfə təkrarlanan, yəni, ən çox təkrarlanan, ən çox rast gəlinən kəmiyyətdir. Ona görə bu, 3 dənə törmü, yəni, burada örgəndir biz rahat şəkildə. Deməli, burada istifadəsi ilə bağlı verilir. Bunu yəni oxuyar səralda. Deməli, bizdə yəni biraz ümumiləşdirsək, central tendency, yəni mərkəzi tendensiyalar 3 qiymətdir. Arithmetic mean, yəni riyazi gözləmə və ki riyazi orta, növbəti median, yəni ki ortada duran kəmiyyət. Üçüncü qiymət isə mod. Mod da nədir? Ən çox rast gəlinən kəmiyyət. Bu üç kəmiyyəti yadda saxlayın, daha çox istifadə olunacaq. İndi mən median üzərindən, daha sonra riyazi gözləmə üzərindən müəyyən bir məsələ, tapşırıq yerinə yetirəcəyik onu. Orada mən göstərməyə çalışacağım. Biz onu daha da aydın şəkildə yadda saxlayaq deyə. Tamam. Deməli, bir şəkildə bir dəfə də mən bunu dayandırırıq. Stop sharing veririk. Ümumilikdə riyazi gözləməni deməli 3 dənə düsturu var və 3-ü də eynidir. Heç bir problem yoxdur. Üçü də eynidir, heç bir problem yoxdur. İlk əvvəl güvən bir data götürürük. Məsələn, deyək ki, datamız bizim nədir? X qiymətlər alır. Hansı qiymətlər alır? Deyək ki, məsələn, 2 5, 7, 10, 11, tamam, 5 tane qiymətimiz var bizim, düzdür. Bu qiymətləri riyazi gözləməsini tapmaq üçün birinci usulumuz bizim nəydi, hansı ki bizim keçmişdir. Deməli, x orta bərabərdir, neydi? Cəm işarəsi, i bərabərdir, 1-dən n-ə qədər, x i bölünsün n, yəni say. Yəni, bunun açıqlaması nə idi? X1 üstə gəlsin, x2 üstə gəlsin. Xn bölünsün n-ə. Yəni, qayda belə idi. Bu usulu tətbiq etsə, bu datanın riyazi gözləməsi nəyə bərabər olacaq? Yəni, 2 üstə gəlsin 5, üstə gəlsin 7, üstə gəlsin 10, üstə gəlsin 11. Nəyə bərabər? Bölünsün 5-ə. Nəyə bərabər olur burada? Məni 2, 5, 7, 7, 14, o da 11, 25, 10, 35. Düzdür mü? Bölünür 5-ə, bərabərdir 7. Bəli, riyazi gözləmə nə oldu? Dostlar, 7. Ümid edirəm, səhv görməmişim. Okey? Adi qaydada, rahat şəkildə tapdıq. İndi gedirik başqa məsələyə. Deyək ki, bizim əlimizdə başqa bir data var. Onu pozuram.
Bizim elimizde başka bir data var. De ki, X aldığı kıymetler var. X. 1, 2, 2, 2, 3, 4, 5, 5, tamam mı? 6, 10, ne oldu? 5, 5. Okey. Bu nedir artık? Burada datada tekrarlanan data var. Düzdür. Neçe data var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 tane. Biz ne edirik? Bunu bu düstur vasitəsindən çok rahat şekilde halledebiliriz. Düzdür mü dostlar? Yani bu x'i bölünsün n. Bu düstur vasitəsindən rahat edilir. Ne edirik? Bunları cəmləyərik, sayılarla bölərik. Çok asan değil mi? Ama yani bu effektiv değil. Yani başka usul olduğu təqdirde niye bunu edelim ki? Ona göre ne edelim? İlk evvel datamızı frekanslarını yazalım. Burada frekans çıkır. Yani sayılarını yazarak. Ümumi datancı sayılarını. Yani bizden hansı növde data var? 1 var mı? Var. Sonra 2 var. Sonra 3'ten var bizde. 4 var. 5 var. 6 var. Bir de 10 var. Neçe növde data var bizde? 1, 2, 3, 4, 5, 6, 7. 7 tane farklı datalar var bizde. Ama heresinden neçə nə var? Söz olur. Birden neçə nə var bizdə? Bir ədəd var. Buna frekans deyilir dostlar. Frekans. Datanın içərisindəki frekansdan söhbət gəlir. 2-dən neçə nə var? 1, 2, 3. 3 ədəd var. Tamam. 3-dən neçə ədəd var? 1 ədəd var. 4-dən neçə ədəd var? 1 ədəd var. 5-dən nə qədər var? 2 ədəd var. 1 ədəd var və 1 ədəd var. Cəmləsək. 1, 3, 4, 1, 5, 6, 8, 9, 10. Yani data ne kadardı? 10 adet datamız var bizim. Tamam. İndi diğer bir usul, riyazi gözlemen takılma diğer bir usul budur. X orta, beraberli ve böyük yazıram. Cem işareti sigma. İ beraberli 1'den n'e kadar. X, i vurulsun n, i bölünsün n. Okey. Bir diğer usul budur. Bunun açıklaması nedir? Bu beraberdir. Açıklamasını verelim. Dostlar kime çetindirse mənə qabarcanı desin. X1 vurulsun F1. Üste gelsin. X2 vurulsun F2. Üste gelsin. Xn vurulsun Fn. Ve n sayı bizde var da. Okey. N. Bölünsün n. Okey. İndi bizim halımızda. Yani bu halda necə hesablayalım? Buraya yazsam görünecek mi dostlar? Buradan desen görünmüyor. Evet, buradan pozum yazacağım. Bu açıklamasını verdim burada. Pozum yazacağım. Şimdi bizim halımızda yani o açıklamanı verirse necə vereceği burada bu formada. Yani beraberdi x orta beraberdi. 1 vurulsun 1. Üste gelsin. 2 vurulsun 3. Üste gelsin. 3 vurulsun 1. Yani 3'ü 1'e vurur onun frekansına. 4 vurulsun 1. Üste gelsin. 5 vurulsun 2. Çünkü 5'ten 2'den. Üste gelsin 6 vurulsun 1. Üste gelsin 10 vurulsun 1. Say ne kadar da 10 eder. Bölünsün 10. Yani buradan alırız 1. Buradan alırız 6. Buradan alırız 3. Buradan alırız 4. Buradan alırız 10. Buradan alırız 6. Buradan alırız 10. Deməli 1 üstə gəl 6 3 10 14 24 30 bu da 10 40 40 bölünsə 10 eşittir 4. Riyazi gözləməncə oldu 4. Dostlar, bu aydın oldu mu? Kimə aydın olmadı? Aydındır mənim aydındır. Bəli, aydındır. Əla. Bir başqa usul nədir? O usul da gəlir. Bir başqa usul. Budur. Deyelim ki bizim bu data var. Düzdür. Ümumi data bizde neçə faizdir? Dostlar. 100 faizdir. Düzdür. Yani birdir əmsalı. Ehtimalı birdir. Belə deyik de. Yani option. Düzdür. İndi probability götürsək ehtimalı. Onu da necə tapacaq? Onun həmin o əmsalı ehtimalı necə tapacaq? Yani ümumi yani bu dataların hamısı bir tortu təşkil edirsə. Ha? Yani bir onun hansı hissəsinə əhatə edir?
Yani bunu 10 yere bölmeliyi 10'dan 1 hissesine hayat edildi. Düzdü. Tamam mı? Neydi? 1'i bölürük 10'a yazdırıp bura. Elinize 0 tam 10'da 1. Tamam mı? 3'ü yani 2 hangi hissesine hayat edildi? 10'dan 3 hissesine hayat edildi. 3'ü bölürük 10'a yazdırıp bura. Yani 10'da 3 de yazabilirsiniz de. Bir problem yoktur. Yine de aynı şeydi bir şekilde. 3 hangi hissesine hayat edildi? 10'dan 1 hissesi. Yani 0 tam 10'da 1. 1, 4 hangi hissesine hayat edilir? 1 bölünsün ne? 0 tam 10'da 1. 0 tam 10'da 2. 0 tam 10'da 1. 0 tam 10'da 1. Aydın oldu. Bu da onun elindeki probabilitelerdi. Ehtimallar. Şimdi bakalım. 1, 1, 2. 1 usulü dedik. 2 tane usulda. 3. usul nerede? 3. usul budur. Riyazi gözleme beraberdi. Cem işareti i beraberdi. Birden n'e kadar. X i vurulsun p i. Artık bunu heşleri bölmeye lazımdı. Çünkü böldü bir defa. Okey? İ ne demekti? Yani birden başlayarak, birinciden başlayarak n'e kadar. N, n'inciye kadar. Aydın mı? Dataları birbiri. Bizim halimizde nece olacak? Ya yani bu ümmette bunu açıklaması bunu. Yani beraberdi x1 vurulsun p1'i, üste gelse x2 vurulsun p2 vesaire. Bizim halımızda hesaplamada nece olacak? X orta beraberdi 1 vurulsun buna. Bunu vurur buna. 1 vurulsun 0 tam 10'da 1. Üste gelsin. 2 vurulsun 0 tam 10'da 3. Üste gelsin. 3 vurulsun 0 tam 10'da 1. Üste gelsin. 4 vurulsun 0 tam 10'da 1. Üste gelsin. 5 vurulsun 0 tam 10'da 2. Üste gelsin. 6 vurulsun 0 tam 10'da 1. Üste gelsin. 10 vurulsun 0 tam 10'da 1. Cemi yine 4 deneyeceğim. Bir problem yok da hesaplayabilirsiniz. Aynen. Demek bizi yani ümmüleştirse bizim 3 tane riyazi gözleme usulümüz var. 3'ü de aynıydı. Şimdi aynı olmasını sübut edelim size. Bunu pozuran dostlar. Buraya kadar aydın oldu herhalde düşünüyorum. Ya ki böyle bir datamız var bizim. X 1 3 7 11 12 Neçə ədəd datadır? 5 dənə ədəd düzdür. Birinci düsturundan riyazi gözləməsini hesablayıram. X orta bərabərdir. Belə deyək. X orta bərabərdir. Bu düsturundan. İ bərabərdir. Birdən n-ə qədər x, i bölünsün n. Nə edirik? Cəmləyirik bunları. 1, üstə gəlsin 3, üstə gəlsin 7, üstə gəlsin 11, üstə gəlsin 12. Bölünsün içə 5-ə. Nə olur burada? 11, 11, 22, 11, 12, 44, düzdür. 44 bölünsün 5'e, bu da eləyir. Gəlin, belə eləyək de, bunu 13 eləyək ki, 45 olsun da, incinməsin bizdən. Hə, 13 olsun. Hə, nə oldu bu? 9 oldu riyazi gözləmə, düzdür. Dəqiq. İndi frekanslarını tapa bilərik mi burada? Ümumi bizdən neçə dənə data var? 5 dənə. 5 dənədən içində bir neçə dənədir? 1 dənədir. 3 neçə dənədir? 1 dənədir. 7 neçə dənədir? 1 dənədir. 1 dənədir, 1 dənədir. Eyni usulundan eyni şeyi tapa bilərik. Riyazi gözləmə i bərabərdir 1-dən n-ə qədər x i vurulsun f i frekans bölünsün n-ə. Nə edirik burada? 1 vurulsun 1 üstə gəlsin. 3 vurulsun 1 üstə gəlsin. 7 vurulsun 1 üstə gəlsin. 11 vurulsun 1 üstə gəlsin. 13 vurulsun 1. Bölünsün neçə? 5-ə. Bunu bərabər neçə? 9 olacaq. Üçüncü usul. Hansıydı bizdə üçüncü usul? X orta bərabərdi. Cəm işarəsi. İ bərabərdi. Birdən n-ə qədər. X, i vurulsun p-i. Eyni ilə p-ləri tapa bilərik mi dostlar? Çox asan şəkildə. Cəm 1 olursa, 1 bölünsün 5 neçəyidir? 0 tam 10'da 2. Yəni 0 tam 10'da 2 hissəsini əhatə edir. 3 neçə nə? 1 dənədir. 5 dənə içəsində neçə faiz nə ətədir? 0 tam da 2, 20 faizi. Hamısı 20 faiz dəstə qalanda. Mən sadəcə elə bölgünü göstərməyə çalışdım. Eyni də burada da eyni şey edə bilərik.
Neyli? 1 vurulsun 0.2 üste gelsin. 3 vurulsun 0.2 üste gelsin. 7 vurulsun 0.2 üste gelsin. 11 vurulsun 0.2 üste gelsin. 13 vurulsun 0.2. Beraber de hesaplı yap. 0.2 üste gelsin. 0.6 üste gelsin. 1.4 üste gelsin. Gel 1.4 yok. Üste gelsin. 2.2 üste gelsin. 6.5. 6.5 dedim mi? Yok. 6.5 yok. 6.6 olmalı. 2.2.14 6. Tamam. Şimdi bunları cemlese ne alınacak? 2, 6, 8, 12. O da 8, 20. 0. Kiyatta 1 üste gelsin 2. 3 ile 2 5 diye gel. 12, 16, 14. 11'i 0.2 vurdu. Yani 1, 2, 3, o da 2. 5. 6, 4. Bu 4'e 1. Bu da 2.2. 6.2. 6.2. Bu da Serfi Arda ile de ona bakmak çalışırım. Yani 2 defa 13, 26 eylül. Düzlü. 2.6 eylül. Tamam. 1, 3. Ben de özür istedim. Orada 9 yok desen 7 alınmalı. 35'i 5'e bölmeliyiz biz. 35 eylül. 35 eylül desen. Düzlü. Yoksa 45 de. 35 yani 7. Gel 11 da 11, 22 da 35 düz istem. Biraz telesi oldu. 7 olmalı. Yani burada da 7 almalı. Çünkü burada 1 o da 2, 3 o da 2, 5 o da 2, 7. Okey. Böyle. Yani 7 tam onda 0 değil. Yani 0'ı yazmadan 7 olur. Yani her 3 halde eynidir. Aydın mı? Çok. Tamam devam edelim. Yorulmam mısınız dostlar? Ben ardıcıl olarak geçireyim. Yani okey. Növbəti bizim yani ölçü vaidimiz variasiyadır. Daha doğrusu variasiyanın ölçülməsidir. Burada hansı deməli metod variabillik deyirlər, değil mi? Variativlik deyilir. Ümumiyyətlə, bir şekilde başa düşmək lazımdır ki, bizim müəyyən bir datamız varsa, o datanın riyazi gözləməsi varsa, deyək ki, məsələn, bayaq ki, bu, burada yəni, ölçdüyü məsələn, bir data varsa, bu datanın riyazi gözləməsi 7 alındı bizə, düzdür. O 7 bizə bir şekilde ortada duran kəmiyyətdir, central tendency. Variativli nə deməkdir? Datamızın bu 7 ətrafında dəyişikliyini göstərir. Nə qədər sağa və sola dəyişilir. Konkret olarak budur. Yani dəyişikli, variability'ni göstərir. Ona görə, variativli ölçü vaidləri datanın hansı sortda, hansı müxtəliflikdə paylanması üçün istifadə olunan bir alətdir. Okey, bunun hansı versiyaları var? Var range, var variance, yəni dispersiya deyilir de onu. Amma şərq ədəbiyyatında daha çox ruslar ona dispers edirlər. Əslində onun adı variansdır. İndi özləri də ruslar yəni ona varians deyirlər. Bu varians adlanır da bunu variativli. Bir də növbəti standard deviation, standart kənarlaşma var. Bir də var coefficient of variation, bu variasiyanın koeffisientidir. Okay. Deməli, ümumilikdə spread, variability, dispersiya dediyim kimi orta kəmiyyət ətrafında paylanması deməkdir. Ona görə bəzən dataya baxanda, datanın paylanmasına baxanda biz baxırıq, görürük ki, data əgər orta kəmiyyəti ətrafında sıx paylanıbsa, biz ona nə deyirik? Deyirik ki, bu data konkret olaraq yəni bunun variativliyi kiçikdir. Amma geniş paylanıbsa,
Ona ne deriz? Onun variyatifliği daha genişti. Yani variyatif müxtəlifliği daha genişti. Bu müxtəlifliğin ölçü variyatifliği dediğimiz kimi varyansdır. Okey. Varyans, yani varyans qiymətləridir daha doğrusu. İlk bizim birinci variyatif qiymətləndirmə ölçü variyatı bizdə range'dir. Range'in tapılması asan yolu, yani heç bir şey yoxdur. Ən böyük kəmiyyətdən ən kiçik kəmiyyəti çıxırıq datanın içərisində. Ən böyük datadan ən kiçiyini çıxırıq, alırıq biz range'i. Məsələn, deyək ki, biz bayağı bir data haqqında danışırdıq. Deyək ki, məsələn, 1 yaşdan 100 yaş arası 300 nəfərin datasını götürmüşük. Yaşlar arası range'i ölçmək istəyiriksə, nə edirik? 300-dən, 100-dən 1-i çıxırıq, qalır 99. Bizim range'imiz nədir? 99. Əgər biz 1 yaşdan 10 yaş arası, 1 yaşdan 50 yaş arası götürsədi ya 10 yaşdan 20 yaş arası götürsədi 20-dən 10 çıxacaqdı, qalacaqdı 10. Buna deyilir range. Okay? Belə. Range-in özünün ümumiyyətlə belə deyək də outlier'lar range-ə təsir edir. Amma datanın paylanmasının range-ə heç bir təsiri yoxdur. Götürək 7, 8, 9, 10, 11, 12. 6 dənə data verilib, hər datadan 1 ədəd verilib, yəni paylanması 1-1-dir, 1 ədəddir, bu formada paylanır. Range 5-dir, 12-dən çıxdı 7, 5 aldıq. Amma digər sahadakına baxsaq, 7-dən 12-ə kimi dataların paylanması verilib. Amma 8-9 yoxdur orada. 7 var 1 dənə, 10 var 1 ədəd, 11 var 1 ədəd, 12-dən 3 ədəddir. Yenə də range 5-dir, yəni deməli datanın paylanması, yəni ignore edir range. Range-in fərqi yoxdur. Okey? Amma nəyə şeyi var, asılılığı var? Nədən elə bir ki, həssasdır? Həssasdır daha çox outlier-a. Deyək ki, məsələn, 1-dən 5-ə qədər müxtəlif paylanmış data verilir. Məsələn, 1-dən nə bilim, orada bir 10 dənə var, 2-dən 10 dənə var, 3-dən 4 dənə var, 4-dən 1, 5-dən 1. Yəni də range 4 ədədir. Amma 5-i götürüb yerinə 120 yazsaq, range eləcək 119. Yəni data görürsünüz nə qədər fərqləndi range olaraq. Yəni bu birinci bizim yəni konkret olaraq ilk əvvəl başa düşməli olduğumuz data barədə başa düşməli olduğumuz bir ölçü var idi, range-dir. Tamam? Ümumilikdə yəni biz varyans haqqında danışanda varyansın yəni izahını keçməmişdən qabaq onu intuisiyası budur. Yəni onun qavranılması üçün bundan istifadə etmək lazımdır. Kiçik varyans məsələsi var və böyük varyans məsələsi. Əgər variantivlik kiçikdirsə, bu deməkdir ki, riyazi datanın daha çoxu harda paylanıb, riyazi gözləmə ətrafında paylanıb. Misal üçün, gəlin belə bir şey bildirirəm, belə bir misal verəcəm burada. Gəlin, baxaq. İki dənə data var bizdə. Bir var x var, bir də var y var. Tamam. X-in qiymətlərini yazıram. 1, 1, 1, 1, 1, 2, 2, 2, 3, 3. 5 buradadır. 10 dənə buradadır. Y-in datasını verirəm. 1, 1, 4, 4, 4, tamam mı? 4, 5, 7, 11, 14, 20. Bir grafik çekirəm bu formada. Yəni, qiymətləri verdik. 1, 2, 3, 4, 5, 6, 7, 8, bizdə datadan birincidən x-in datasından birincidən neçə nədir? Yəni 1-dən var 5 ədəd. 1 2 3 4 5 ədəd. 5 ədəd burdadır. 2-dən neçə nədir? 3 dənə var. 2 3 dənə var. 3-dən neçə nədir? 2 dənə var. 1 2. İkinci data isə bax ikinci datanı aşağıdan çəkirəm. Bax 1-dən neçə ədəd var? 2 ədəd var. İkinci datada. 4-dən neçə ədəd var? 3-dən. 5-dən var 1 ədəd.
7'den var 1 eder. 8, 9, 10, 11'den var 1 eder. 14, 12, 13, 14 1 eder var. Ve 20'den de var 1 eder. Tamam mı? Şimdi bakalım. 5, o da 6, elir 11. Bu da 11, o da 6 elir 17, bölünsün 10'a elir 1 tam 10'a geçti. Yani riyazi gözleme buradadır, düzdür. X ortam. Bu riyazi gözleme buradadır. Bunun paylanması, yani bu etraftadır da, düzdür. Sık paylanır, düzdür mü? Sık paylanır. Ama obri datanın riyazi gözlemesini takalım. 1, 2, bu da 12, 14, 14 da 12, 26, 26, 11, 37, 37 da 14, 51, 51 da 20, 71, 71 bölünsün 10'a eğilir, 7 tam 10'da 1, 1, 2, 3, 4, 5, 6, 7 tam 10'da 1. Riyazi gözleme buradadır, düzdür. Şimdi bakın. Bu riyazi gözleme etrafında ne kadar paylanır? Bu geniş paylanır yoksa bu geniş paylanır? Elbette bu geniş paylanır. Bu geniş paylanırsa bunun variyatifliği bundan daha çok olacak. Aydındır? Yani misalı burada verdim. Aslında bir tane de belə çekmeliydim. Yukarıdan belə çekmeliydim. Sadece belə bu formada bölgünü verdim. Bu daha sık paylanır ama bu daha geniş paylanır. Yani variyatifliği meselesi budur. Okey. Okey, devam edirik yine de. İlk bizim yani varyans düsturumuz, biz bunu sample üzerinde yerine getiririk. Yani sample neydi? Dedik ki nümunə demektir. Bizde məcmu var, bir de var sample var, nümunə var. Məcmu təsadüfi dəyişəndən yani götürdüğümüz yani seçmə təsadüfi dəyişən. Onun riyazi ümumiyyətlə varyansı necə hesablanır? Hər bir x'den yani onun riyazi gözləməsini götürür, çıxırır, kvadrata yüksəldib, n çıxılsın 1'e bölürük. N çıxılsın 1 haqqında sonradan danışarıq da, sadəcə yəni bunun hesablama usulunu mən indi sizə göstərəcəm datan üzərindən. İndi mən bunu silərəm, yenidən ora göstərəcəm, oradan izah etməyə çalışacağım. Dəqiqə, burada suallar var mı? Tamam. Bəli, 10 sayıdır, bəli. 10 dənə, yəni, çünki biz orada sayından söhbət elədik də, 10 ədəd sayıdan söhbət elədik. Tamam, okey. Gəlin, belə bir data götürək. X datasıdır bizdə. X-in bizdə sayılarını verirdi. Məsələn, deyək ki, 1 var, 3 var, 4 var. Elə bir kəmiyyət verək ki, yaxşı çıxsınlar. 1, 3, 4, 8 edir. Edir 6. 6 yox, 7 edir. 15. Yəni 5. 1. 15. Yəni də 10 yazaq da bu. Olsun 25. Tamam, 25'dir burada. Bunun riyazi gözləməsini tapsa, x orta bərabəri 5 olacaq. Ha, 5 olacaq. Məni 11, 10, o da 3, 14, 15, o da 10, 25, 25 bölsün 5'e 5 elədi. Bunu rahat yavrıda tapsa. Amma varyans nədir bizdə? Varyansın düsturu nədir? Varyans deyil ki, s kvadratı bərabərdir. Bütün, deməli, i bərabərdir 1-dən n-ə qədər. Bütün x-lərdən çıxırıq x-in ortasını kvadrata yüksəldirik. Bölürük, n çıxılsın 1-ə. Yəni, bunun açıqlaması necədir, dostlar? Yəni, bunun açıqlaması eləsək, nə deməkdir? x-1 çıxılsın x orta. Üstə gəlsin, kvadrat üstə gəlsin. x-2 çıxılsın x orta kvadratı üstə gəlsin və s. Üstə gəlsin x n çıxılsın x ortanın kvadratı bölünsün nəyə? N çıxılsın 1-ə. Yəni, düsturun açıqlaması budur. İndi eyni şeyi biz burada yerinə yetirməyə çalışacaq. Baxaq. X çıxılsın x ortanın kvadratını tapırıq. 1 çıxılsın 5. Neçə eləyir dostlar? Yəni, bu formada. 1 çıxılsın 5. Eləyəcək. Mənfi 4. Mənfi 4-ün kvadratı neçə eləyəcək?
16 düzdü mü yoksa? Bu düstura uygundu tahtı. Oradaki şimdi. 3 çıkılsın 5 neçe eliyir? Menfi 2. Kvadrat eliyir 4. 4 çıkılsın 5 eliyir. Menfi 1. Kvadrat eliyir 1. 7 çıkılsın 5 eliyir 2. Kvadrat eliyir 4. 10 çıkılsın 5 eliyir 5. Kvadrat eliyir 25. Aydın mı dostlar? Yine bize ne diyor? Diyor ki, bunlar iki sen bir bir çıktın, her bir kəlmiyyəti onun ortasından çıktın, kvadrata yükselttin, indi onları cəmlə. Tamam, indi bunların hamısını cəmləyirik. Buradaki düsturu da yerine koyuruq. 16, üstə gəlsin 4, üstə gəlsin 1, üstə gəlsin 4, üstə gəlsin 25 dostlar. Deməli, nə baş verir? Bölür nə? N çıxılsın 1. N bizdə neçə nədir? 1, 2, 3, 4, 5. 5 deyirsə nə olar? 5 çıxılsın 1 olacaq. Yəni 4-ə böləcəyik biz. Baxaq, 16 da 4 elir 20, o da 1. 21 elir 25. 25 ilə 25 elir neçə? 50. 50 bölünsün 4-ə neçə eləyəcək? 12 tam 10-da 5. Yəni bizim datanın variansı nə oldu? 12 10-da 5. Aydındır. Sual olan var mı uşaq? Yəni burada bu sample'ın riyazi gözləri. Bu n çıxılsın 1 sadəcə bunu niyə edirlər? Bu qəbul olmuş qayda odur ki, yəni bizim yəni deyək varians, variansı biz promotion edirik ki, bundan aldığımız standart deviation bizə nə versin? Bizə deməli onu bir şəkildə promotion edirlər də. Elə bir ki biraz datanın yani böləndə biraz orta kəmiyyətə yaxın bir kəmiyyət olsun, variativlə daha uyğun bir qiymət olsun. Okey, indi bir başqa term haqqında danışacaq, variansı bildik. Variansdan başqa bir term, ona standart kənarlaşma deyilir. Varians bu varsa, standart kənarlaşma var, standart kənarlaşma, bunu bildik, bunu hesablanmasını bildiksə, bunu burada yazıram. Yəni x, deməli varians x oldu bizdə 12, 10'da 5. Tamam. Standart kənarlaşma nə deməli? Standart kənarlaşma S deməkdir. Standart deviation-ı. Bu variansın nəyidir? Kvadrat köküdür. Yəni kvadrat köküdür. Bizim halımızda nə olacaq? Yəni, yəni bunun belə açıqlaması verəcək. Kök altında cəm işarəsi xi çıxılsın x ortanın kvadratı bölünsün n çıxılsın 1. Yəni bu formada. Bizim halımızda nə olacaq? S bərabərdir bizim üçün, x-in qiyməti üçün. Kök altında 12, 10'da 5. 12, 10'da 5. Bu da təqribən alınır. Nə qədər alınır? 12, 10'da 5. Yəni, 144 olursa, bir tam. Eyvə. Bunu daha kalkulatörünə hesablamaq lazımdır dostlar. Şu anda burada. Eyvə. Kök altında 12, 10'da 5. 3 ilə müzdə 54 yəni. 3 ilə müzdə 54. Bu da oldu bizdən standart kənarlaşma. Tamam. İndi standart kənarlaşma nəyə faydası var? Standart kənarlaşma datanın paylanması ilə bağlı bir elə bir ki, bizim halımızda necə olur? Datanın bir müəyyən bir paylanması varsa, məsələn bu formada belə deyək də, buna bunu tutulan pozuramı, bu hissi de lazım değil. Okay. Data böyle bir şekilde paylanırsa bu formada, belə deyək de paylanırdı datalar. Bunun ortası bura düşürsə, x orta. Yani bu orta kəmiyyətdən, yani sağa ve sola doğru sapmasını gösterir. Yani data ortada ne kadar sağa ve sola sapır. Yani ona göre onun adı belədir, standart sapma. Yani Türkler deyirlər standart sapma. İngilislər dilə standart deviation, Azərbaycanlar dilə standart standart kənarlaşma, Rusça dilə standart nadklonini. Yəni kənarlaşma, sapma. Aydındır bu? Dostlar burada sual var. Deməli
Varyansın azlığı veya çoxluğu bizə nə verir? Müzəffər bəyin sualı var. Müzəffər bəy, deyim, mən sizə deməli, ümumiyyətlə standart kənarlaşma, varyans və ondan aldığımız standart kənarlaşma sonraki dərslərdə bəli, dinamik mənim dediyim kimi faydası olacaq. Çünki biz orada xətti reqressiya, ANOVA analysis falan keçəndə orada konkret olaraq onun nəyə xidmət etdiyini göstərəcəm. Sadəcə iki və tapılması usuluna baxmaq lazımdır. Yəni necə tapılır onu bilmək lazımdır. Aldıqdan sonra sizin datanızın hansı frekansda paylanmasını biləcəksiniz. Əgər standart deviation çoxdursa, yəni ki, varyans çoxdursa, ondan da yaradan standart deviation çoxdursa, deməli data daha geniş alanda paylanır. Düşünün ki, belə bir sizdə belə bir data var. Azərbaycan əhalisi iki kateqoriyaya bölünüb. Bir bölünüb 0-5 yaş arası uşaqların datası var. Bir də var 0-100 yaş arası insanların datası var. Onların misal üçün deyək ki, orta çəkisi tapılır. İndi baxın. 0-5 yaş arası insanların, uşaqların orta çəkisi daha variativ olacaq, yoxsa 0-100 yaş arası? Əlbəttə ki, 0 ilə 100 yaş arası daha müxtəlif datalara rast gəlirsən. Ona görə onun paylanması daha genişdir. Onun standart çapması daha genişdir. Anladınız mı Müzəffər bəy? Mənim deməyim nədir? Ona görə standart çapmanın belə şeylərdə faydası var. Və digər şeylərdə də faydası var. Məsələ o deyil. Form olaraq buradan onu izah edəcəm. Başqa deməli, mövzularda izah olunacaq. Bunu əsas ki, belə deyək də, deskriptiv statistikada varyans qiymətləndirilmələr haqqında danışanda bu şeylər gözə alınmalıdır. Bunlar yəni şeydə saxlanılmalıdır, nəzərə alınmalıdır. Belə, deməli, standard deviation buydu, bunun haqqında danışdıq, buna ilə square root of varyans deyilir. Və burada da göstərilib, yəni, əgər varyans deyək ki, məsələn, data kiçikdirsə, yəni varyans kiçikdirsə, standart deviation kiçikdirsə, data nə olur belə? Daha stiper olur belə. Yəni riyazi gözləmə əsasında daha sıx paylanır. Amma əgər böyük varyans şey varsa, daha yastı olur belə və data riyazi gözləmə ətrafında daha geniş paylanır. Yəni variativlik geniş olur. Belə. Növbəti termimizdə locating extreme outliers. Mən burada dayanmaq istəyirəm. Çünki düşünürəm ki, sizin üçün də çətin olacaq buradan digər hissəsi. Çünki normalda bizim yəni, Z-score haqqında danışmağımız artıq datanın standartlaşdırılmasına doğru gedirik. O termləri gələn dərsdə izah eləyəcəm. Belə. Kimsə orada... Tamam, deyil, baxın, nəsə yazıldı burada. Formativlər haqqında. Belə, suallarınızı ünvanlaya bilərsiniz dostlar. Yəni, birbaşa yəni, səsini də verə bilərsiniz. Problem deyil. Amma əl qaldıraraq versəniz, mən söz verərəm. O daha belə bizim, yəni, danışıqlarımızı daha da belə produktiv eləyəcək də mən düşünürəm belə. Buyurun dostlar, yəni nə sualınız varsa verə bilərsin. Təqribən 5 dəqiqəmiz var. Task növbəti dərsdə verəcəm. Yəni daha çox çalışacağım ki, qrupa atım. Bu arada dərslə bağlı, yəni belə deyək ki, növbəti günlə bağlı nə düşünürsünüz? Yəni həftənin 3-cü günü eləsək, yəni axşam necə olacaq dostlar? Axşam saat 8-də olsa, nə düşünürsünüz? Yəni, kimin fikri var bunun haqqında? Yəni, mən sabah da eləyə bilərəm. Yəni, axşam üstü bir problem yoxdur. Yəni, bilim, saat 6-da, 4-də, yəni, siz necə düşünürsünüz? Ya da ki, həftənin 3-cü günü saat, məsələn, 8-də etmək olar. Məsələn, 8-dən 10-a etmək olar. 8-dən 10-a qədər. Yəni, bir nəfərin saat 9-da dərsi varsa, o problem deyil. Sonradan şeyə baxa bilər də, video dərsə baxa bilər. Çünki əgər çoxluq saat olsa, yəni, yox, xeyr, onu da elə bilmərəm. Çünki evdə də uşaqlar falan gətir, ona görə yəni, mümkün olmur dostlar. Yəni, ona görə, belə bir problem yox idi. Üçüncü gün, yəni, yaxşıdır. Bir nəfər əgər qoşula bilməyəcəksə, yəni, o... Bunu da eləmək olar. Tamam. Mən
Bazar etmək də yaxşı olar əslində qalanda, bazar gündə yaxşı olar. Amma ardarınca çətinlik var, o da düzdür. Çünki bu qavranılması da çətin məsələdir. Mən istəyirəm ki, siz bir də yəni, kanaldan baxasınız videoya, sizin yəni, anlayasınız da yəni, məsələni başa düşəsiniz. Çünki çətin olar, dalbadal biraz çətin olar. Mən istəmirəm ki, yəni, bizim bu dərsimiz effektsiz olsun da, mənasız olsun. Dalbadal, mən onu etmək istəmirəm. Yəni, mən bunu etmişəmsə, bu vəziyyətə ələ almışamsə, mütləq ki, yəni, mən istəyirəm ki, faydalı olsun, hamıya yəni, yaxşı olsun. Bunu yəni, bir, sizdən bir cavab almağım lazımdır. Belə. Ya, üçüncü gün yəni, düşünürəm ki, yaxşı olar. Mən buradan recordingi də söndürüm. Böyle.